Salamlar, vaxtınız xeyir olsun. Tomatos kanalında verişində hər birinizi xoş gördük. Nəzərinizə çatdırım ki, bugün 3-cü iştirakçımızın evindəyik. Bundan əvvəl 2 iştirakçımızın evində olmuşduq. Onları izləmişsiniz artıq. Və siz də öz beyninizdə fikirləşirsiniz, kim nə qədər xal qazanar. Sizə bu yarışmanın qalibi kim olacaq? Rəylərdə bölüşərsiniz. Buyurun, elə isə 3-cü iştirakçımızı tanıyaq. Salam, evimə xoş gəlmisiniz. Mən Əfruzə Əliyeva. 3 ildir ki 30 yaşım var. Fizioterapevt, reabilitoloqam. Öz sahəmdə işləyirəm. Həm də hobbi olaraq influencerlıqla məşğulam. Amma hobbimi demək olar ki gelişdirib ikinci iş halına gətirmişəm. İnanıram ki yaxşı olacaq. Əl dadıma güvənirəm. Ən azından indiyə qədər hazırladığım yeməklər həmişə sonuna qədər yeyilibdir. İnşallah hər şeyi çatdıraram, qonaqlarım ac qalmaz və hər şeydən məmnun qalarlar və gözəl mənə xallar verərlər. Yeməkləri çatdırsam, planladığım kimi dadları alınsa gözəl, düşünürəm ki 7-nin üzəri almalıyam. İddialı deyiləm, düz bu sözü xoşlamır digər əməkdaşlarım, amma düşünürəm ki hər şey yolunda getsə bəli, qazana bilərəm. Salam Əfruzə xanım. Salam, xoş gəlmisiniz. Təşəkkür edirəm. Həyəcan var? Deyəsən var. Menümüz hazırdır. Bəli. Tamam. Menünüzü bölüşək zəhmət olmasa. Deməli, heyecanlandım. Yine heyecanlandım. İlk olaraq bunu taxın zəhmətiniz. Mətbəximə belə getməyim. Kalbasa zat zavoduna gedirlər çəkişə. Burada hər şey, bütün ingrediyentlər özəllə hazırlanır. Təşəkkür edirəm sizə. Çox sağ olun. Buyurun. Sizi qırmadıq, taxdıq bunu. Başqa heç kim taxdıra bilməzdi mən. Çox sağ olun. Sizə görə. Çox əziz xidmətiniz. Həm demək yataqlarım ki mən yüksək. Menümlə tanış edeyim sizi. Deməli, şorba olaraq toyuq bulyonunda tərəvəz, salat göbələk salatı, yemək, ana yeməkdə qaymaqlı göbələkli can əti, desertim isə İzmir tatlısı kardelen. Əla. Hazırlaşmışıq, ön hazırlıqlarımız tamamdır. Bəli. Hamısını hazırlamışıq. İnşallah ki heç nə unutmamışam. Hər şey almışıq, yığmışıq. Elə düşünürəm ki, bəli. Menü haqqında fikirləriniz? Çox asan. Yəni bu menyu bu menyu ilə qalib olacağını düşünürsə, onda əlimdə satdıq körpü var. İstəyən olsa xəbər eləsin. Yəni. Nə var? Satdıq körpü. Çox asan və bilir ki, göbələyi sevmirəm. Buna baxmayaraq göbələk salatı əlavə edib menyusuna. Çox asan bir menyu olduğuna görə düşünürəm ki, çatdırar. Əgər bunu da çatdıra bilməsə, artıq nə bilim, o bizim ballarımıza çox təsir eləyəcək. Kardelen desertini bilmirəm, çətinliyini, ağırlığını çox da bilmirəm. Belə baxdım əslində internetdəki anlayışım olsun. Bir dənə o desertin biraz ağırlığını tuta bilmədim, amma qalan məncə çox asan yeməklər seçib deyə düşünürəm. Yəni tərəvəz supu nədir ki, tərəvəz tökdüm, oldu tərəvəz supu. Əslində düşünürəm ki, elə də çətin menyu deyil. Yəni tərəvəz supu bildiyimiz gündəlik evdə yediyimiz supdur. Salat indi bilmirəm artıq o salatı necə təqdim edəcək, salatı ümumiyyətcə necə hazırlayıb. Çox rahat da ola bilər, biraz çətin də ola bilər, bilmirəm, onu orada görəcəyik. Can əti qaymaqlı, biraz mən ətlə qaymağı bir yerdə çox sevmirəm, amma ola bilər dadlı eləyə bilər, sevə bilərəm. Kardelen də heç eşitməmişəm adını, şirniyyatın. Düşünürəm ki, digər qızlarla eyni tərkibli şirniyyat olmaz. Bu da fərqli bir dad dəyər. Görəcəyik necədir vəziyyət. Onda başlayaq. Vaxtınız getdi. Sağ ol. Uğurlar arzulayıram sizə. Təşəkkür. Həyəcanlanmayın. Yavaş-yavaş çatdıracaqsınız. Əla olacaq. İlk şirniyyatdan başlamaq istəyirəm. Buyurun. İlk olaraq şirniyyatın xəmir hissəsini hazırlayıram. Bura hazırladıqdan sonra bişməyə qoyacağam. Bişdikdən sonra isə soyma vaxt lazımdır. Ona görə ilk bundan başladım. Nə yerdəyik? Kremimiz hazırdır. Qoyuruq onu soymağa. Aha. Bisküvimiz necədir? Baxaq. Bisküvimiz də hazırdır. Çıxardıram. Yanmayıb? Yox. Yaxşıdır. Belə idi. Tamam, baxaq. Dəqiq. Burnuma yanıq kokular gəlir. Əlim yanmasın.
Gözəl. Biraz yanıq qıraqlar, onu istifadə eləməyəcəm. Qıraqları dedi, bir dənə buranı istifadə edəcəm. Bu qıraqları atırıq. Buranı istifadə edəcək. Yanmayıbdı. Yəni ki, qıraqları istifadə eləməyəcək. Qıraqlara bax bir dənə. No. Yaxşı, bura məncə az tökmüsən deyə ona görə. Hə, ona görə çevirəndə o tərəfi yaxşı ağ. Teliyə üstünü örtəri heç kim görməz. Hə. Bax, arxası Çıx. baltıdır. Bu kənarları çıxartsaq var Hə, ortası qalacaq axı. bəli. Bu ortası çatacaq hamıya onu demək Bəli, istəyirəm. çatacaq. Burası elə ki, biraz. O kənarlarını kəsəcəm, nazik olduğu üçün yəni. Mən əsas ortası lazımdır, Rəsul bəy. Biraz da qarı. Bu xəmirdən qaldısa bəlkə təzəsini atarsınız Yox, bundan anladım. Ya, Ay, bax, qonaqların bu qabağı- deyil, bax, arxası. Mənə bu hissəsi lazımdır. Əzizim. Üstünü soyuruq. Bəli, bax, burası lazımdır. Nazik qat lazımdır. Cheesecake-in altı elə bir Yaxşı, şeydir. elə olsun, yaxşı. Hə, bunu bir dənə belə qaşıyacağam. Bir yerisini hazırlaya bilər deyə düşünürəm. Yəni onu ərinib hazırlamayıb bizə təqdim edəcəksə yanıq-yanıq kəşkə etməsin. Oradan elə 0 verərik. Hazırlıq prosesində Əfruzə xanımın biskviti yandı. Amma bunu iddia edir ki, yanmayıb, bu qızarıb. Mən sizə görüntünü göstərirəm. Və bunun yenisini hazırlamadı. Hörmət artıq olsun. Təşəkkür edirəm. Təbii ki, Üstün bu qaşıdı. şirniyyatda yanıq tamı çox bəlli olur. Əgər seçimi bizə yanıq bir biskviti yedizdirməkdirsə, biz onu yeyib onsuz balımızı ona görə verəcəyik. Narahat olma Əfruzə. Qalib mövzusuna bir təkrar toxunmaq Demişəm istəyirəm. axı, qalib mənəm. Əfruzə bu menü ilə qalib olmağı unut. Havada bulud, sən bunu unut. Deserti hazırlayarkən biskvisi yandı. Belə deyək, üstü biraz çox qızardı. Üstünü Yanmışamış qaşıdı. bizə. Bəli, qaşıdı, eləcə də hazırladı deserti. Mən də qaşıb xalını verərəm, yox. Yanıqlar ataq. Hanı var yanmır. Görsünüz. Görsünüz. Bu soymalı değil mi? Ayten də deyir də, grillim yanmayıb. Yanmamış şey. Grillim nədir? Yedik də. Ləvəncim yanmayıb. Yedik de. Hə, yediniz. Gördüm. Nə qədər yedin maşallah. Kimdən çox hal gözləyirsən? 7 verdiklərimlə. 7 verdiklərimdən 10 gözləyirəm. O dərəcə. Bəli. Qalib kim olar Əfruzə? Mən əvvəl düşündüm ki, Aytan olacaq. Ha. Sonra indi yəni nəzərə alsaq ki, Nigarla eyni gedirlər başa-baş. Bilmirəm. Mehin də ola bilər, mən də ola bilərəm. İnşallah. Baxaq. Hal-hazırda eyni xaldır. Həm Nigarda, həm Aytəndə. Bəli. Hər şey sizdən asılıdır, Rəsul. Görək. Hələ növbətə Məsih xanım var. Bəli. Bəlkə Məsih xanım elə bir şedevr yaratdı ki, biz Bilmək olmaz. Eynən, bəli. ağzımız Mən açıq qaldı. gözləyirəm. Məsihdən gözləyirəm. Mən də gözləyirəm. İddialıdır Məsih. Bəli, bəli. Əfruzə xanım deyir ki, mən iddialı deyiləm. Yəni udmaq üçün deməmişəm ki, mən iddialıyam, mən qalib olacağam. Mən sadəcə əlimin ləzzətini göstərəcəm onlara, süfrə tərtibatını göstərəcəm. Ümumiyyətcə bu veriliş başlayan gündən birinci hamı çox iddialı oldu. Sonra bir-iki dəfə qonaqlıq oldu və orada gördülər ki, ən belə iddialı danışan belə bir problem çıxa bilər onun süfrəsindən. Ona görə hamı artıq bir addım geri çəkildi ki, mən iddialı deyiləm, mən əlimin ləzzətini, nə bilim, güvənirəm, amma yəni qalib olmaq istəmirəm. Yəni qalib olmaq kimi bir tələbim yoxdur, amma bu çox yanlış bir seçimdir. Yəni mən oyun başlayandan da deyirəm ki, mən qalib olmaq istəyirəm, özümü də qalib olaraq görürəm və bir dənə rəqibim Aytən idi. Aytəni də gördük necə rəqibdir. Ona görə geriyə qalıram bir dənə mən. Məsəl haqqında vəbsə danışdım. Əfruzə də ki, bu gün görəcəyik. Belə, yəni məncə hamı bir işə girəndə fərqi yoxdur. Nə işidir o? Həvəsli olmalısınız və özünüzə bir rəqib seçməlisiniz və onunla yarışmalısınız. Məsih haqlı, haqsız hər kəsə bir irad bildirmə peşindədir deyir. Deyir ki, Məsih məncə bu oyunda obraz yaratmaq istəyib özünə ki, məni belə tanısınlar deyə bir obraz yaratmağa çalışıb.
maraqlı obraz yaratmaq Maraqlı istəyirəm. obraz yaratmışam, nə gözəl. Ən əsası odur ki, səmimiyyətsiz deyiləm. Yəni dadı olmayan bir yeməyə dadı var deyib 7-8 bal vermirəm. Nədirsə onu deyirəm. Ona görə yəni heç də özümü belə şey saymıram da. Yəni mən ola bilər yaxşı yemək bişirməyə bilərəm. Amma bu o demək deyil ki, mənim ağız dadım yoxdur və yaxud da mən bilmirəm hansı yemək yaxşıdır, hansı yemək pisdir. Yəni də səmimi davranıram. Bəyənmirəmsə deyirəm bəyənmirəm. Yoxsa nə bilim acı olan bir salata hamı deyir ki, pisdir. Əpüzüm, mən bəyəndim. Mən yalandan səmimiyyətsiz deyə bilmərəm canım. Bu Aytənin aşı da bu söhbətə daxildir ya. Heç kim bəyənmədiyi aşı. Aytənin aşı heç kəs bəyənmədi, yaxşıdır. Əpüz dedi ki, mən çox bəyənirəm. Nigarın salatı acı dad verirdi. Hamı dedi ki, acıdır. Mən bəyəndim, acı zad deyil. Nə oldu? Eləcə də ləvəngini. Bəli, bir çox yeməklər. Səmimiyyətsiz olmaq onu nəzərdə tuturdunuz siz? Bəli, səmimiyyətsizdir. Yəni düzgün, yəni özünü mələk kimi göstərmək istəyir ki, guya mən yaxşıyam, hamıya yaxşı bal verirəm. Əpruzə xanım qalib ola bilər. Bilmirəm, ola bilər əslində. Çünki məsələn çox ümidli deyiləm deyə düşünürəm ki, Mehin ilə Əpruzə arasında gedib gələ bilərəm. Belə. Hal-hazırda Aytən xanımdan sizin xallarınız eynidir. Bəli. Əpruzə keçə biləcək bu gün sizin xalı. Ən azından bir xal keçə bilər deyə düşünürəm. Mən də bir xal keçəcəydim. Məsi məni eləməsəydi, mən də bir xalla keçəcəydim əslində. Əpruzə udacağını iddia eləmirdi. 1-2 veriş bundan öncə. Yəni, Bu gün iddia elədi. öncəki 2 verişdə iddia eləmirdi. Nigarı görəndən sonra, Aytəni görəndən sonra fikirləşirəm ki, mən də qalib ola bilərəm deyir. Aytəni görəndən sonra məncə də iddia eləsin onu, heç özümü keçdim. Ki məndən də gözləntilər odur ki, çatdırmayacaq, çünki həmişə gecikirəm falan deyə. Bunu ona bağlayıblar. Ona görə məncə də yəni iddialı olmalıdır. Əslində onlar belə danışaraq özlərini sığortalayırlar, yəni birdən qalib olmasalar, sınmasınlar da. Amma əslində bunlar qorxduqları üçündür. Digər yarışmacıların fikirlərini səsləndirim sizə. Buyurun. Menümüz barədə ümumiyyətlə Mehin xanım dedi ki, inşallah ac qalmarıq. Aha. Çox asan menü seçik. O son Hə. can ətin bişirər görərik. Hə, dedi asan menü seçim. Aytən xanım, biz güvünüzün biraz ötürdüyünüzə görə çox narahatdır. Deyir, yəqin ki, təzəsini hazırlayacaq. 100%. Elə demişdi. Bəli, 100% hazırlayacağam. Bəli. Elə bir ki, hazırladım. Yanığı verdi. Elə bir ki, hazırladım. Sonra Məsi dedi, görüm tutuzdura biləcəkmi? Bu ən diqqətini çəkən şeydir, desertidir. Görəm, gözü dəydi desert. Göz dəydi. Ayməs, gözün çıxsın Ayməs. Bunu nə üçün eləyirik? İstadırıq bunu yoxsa? İstatmaq üçün də. 3 stəkan almalıdır. İstəyirəm. Qab süngərinə oxşayır bu ay Əpruzə. Bəlkə təzəsini hazırlayaq. Yox. Bu gözəl olacaq. Aa, bu qaymağı heç dəfə kimsə qayçını açsın görüm. Necə açılmış? Nə bilim, dişlə, bıçaqla, nə bilim. Bəli, öyrənin. Mənim kimi olun. Şimdi bir şey tərif alan kimi mən. Bu arada belə uçduğunu da görürük. Onu görməmişdim. Mənim mamamın əli çox dadlıdır. Bütün nəslin aşpazıdır. İnşallah onun qız olaraq utandırmaram onu. Ay da mama da izləyəcək hə bunu. Hə, Necə dedi öyrətdilər? üzümü bu qab balaca deyim. Mənə böyük qablar lazım idi. Orada olmuş olar. Yoxdur. Qalib kim ola bilər? Mehin də qalib ola bilər. Düşünürəm onun yeməklərini dadmışam. Əlinin duzu çox yaxşıdır. Düşünürəm ki, ola bilər, amma bilmirəm. Rəfiqəm deyənə, yəni tərəfini saxlamayacağam. Bəyənməsəm bəyənməyəcəm. 0 da verə bilərəm. Yəni burada mənim üçün dostluq keçərli deyil. Çünki bu şoudur və biz burada yarışırıq bir-birimizlə. Burada mən obraz yaradıram, yaratmıram. Bunun yəni heç kəsə aidiyyəti yoxdur. Gözəl yarada bilirəmsə nə yaxşı. Ona görə də düşünürəm ki, ola bilər Mehin də ola bilər qalib. İddia eləmirəm, amma bəlkə mən də ola bilərəm. İddia mövzusuna toxunaq. Əpruzə də ilk başlarda deyirdi iddia eləmirəm, amma deyir ki, yəni bəzilərinə baxandan sonra mən qalib ola Yox, bilərəm. niyə iddia etmirəm deyirəm? Çünki mən çox yemək bişirə bilən biri deyiləm. Açıq deyəcəm də, yəni super yeməklər bişirə bilmirəm. Bəzən nəsə bişirmişəm, dadlı olub, olub ki, bişirmişəm, dadsız olub. Yəni bizə daha çox anam həmişə yemək bişirib. Mən ona görə iddia etmirəm deyirəm. Çünki tam olaraq hələ özümə güvənmirəm, bilmirəm necə çıxa bilər. Bəlkə də super ola bilər olsun. Bölüşdü digər Aha, iştirakçılarla. bəli. Aytən xanım bir mənə ləvəncimə lağ eləyirdi. Onun üstündə deyir sos var idi, biraz Ay, qızarmışdı insanlar necə deyə. nankördür.
Mən qətiyyən açıb baxsınlar. Yəni onun dəvəngisini yeganə stolda yeyən və bəyənən şəxs mən oldum və dedim ki, yanmayıb, acı da dadmır, amma nəysə. Elə dedi Stat Belə qızı. də nəysə, insanlar qədir qiymət bilməz. Masada inşallah bunu Bəli, da danışarıq dedim sözümü. ətraflı. Bir dəfə deyirəm. Küt. Hə, indi bunu mən İndi düzəltdim. Aytənlə rəfiq olmağınız da bir şey var da. İndi nə qədər də pis olsa bilirsən ki, Aytəndən sənə Tək Aytənlə rəfiqə deyirik ki, bu samımız Yox, rəfiqə. Aytənlə Amma çoxdan rəfiqəsən. Məsi deməli, dostlar, burada rəfiqəlik keçmir. Belə danışırlar. Hə, belə danışır. Şeydir. İndi onun kimi biz hamımız onsuz Yox, rəfiqəyik, ümumi rəfiqəsiz, tamam. Bunu bildim. Sizə Aytənlə biraz daha köhnədən rəfiqəsiz. Bəli. Və düşünürəm ki, siz elə düşünürsünüz, məsələn, nə qədər də pis olsa, hamı pis versə, Aytən sənə 7 vermirsən də 7 qaytarar. Yox, düşünmürəm mən. Düşünmürsən? O sözü yazıbsa, sələ gəl. Güvəndiyim dağlar. Mız qoymasa yaxşı. Aytən ən çox iki evdə fikir verirsiniz ki, Aytən ən çox masa düzəninə, həm birinci öz evində, ikinci Nigarın evində bu masa düzəninə Düşünürəm çox ki, şey mənim masa düzənim gözəl olacaq, bəyənəcək. Hə, Allah süper. Bəs o digər iştirakçılar nə fikir verdiyinə baxmısınız, demişsiniz ki, bunu yadda saxlayım, öz evimdə bunu elə. Mən ümumiyyətlə heç nə fikir vermirəm, ancaq mız qoymaq axtarır nəysə. Mehin yerində şey deyir, necə deyirlər, tənqid edir. Yəni düşünürəm ki, Məsin mız qoymaq nədən yaranan bir şeydir ki, yəni deyirsən məsin mız qoymaq. Məncə verilişdə maraqlı personaj olmaq istəyir ona görə. Bu mız qoymaq hər dəfə maraqlı anlamına gəlməyə də bilər də. O elə düşünür də indi. Mən də acı bir olmaq. Danışıq iş görmək çox çətin imiş dostlar. Biskvitimizi hazır elədik, sonra islatdıq. İndi soymuş kremimizi əlavə edirik və arasına ən sevdiyim antif fıstığını əlavə edəcəyik. Bunu mən demo variantını antif fıstıq istəmişdim. Onda belə çox dadlı idi. Düşünürəm ki, bu antif fıstıqla tam dadlı olacaq. Yanmayıb, siz burasını prosta... Yox, burası olsa qaşınmalıydı. Sən Çünki islanması üçün, yəni bu biraz dərisini soyuruq. öyrəndiyim yerdə də, hə, onsuz da bu soyulmalıdır. Niyə? Çünki islanmalıdır. Yox, şəxsən mən şey oldum da. İkin oldu. Bəli, ikin oldu. Bu əslində belə olmalıdır. Bəli, belə yanmalıdır. Birinci yanmalıdır, sonra bunu bıçaqla xatlatmalıyıq. Bəli, bəli. Bu gördüyü yerdə də Kim deyə bilər ki, bu yanıb? Heç kim. Üzünü çevir o tərəfə. Üzü babırlı qızdır. Babırlı qız. Məsi sənin fikirlərin var ki, hansı ki verilişdə yaxşı personaj olmağa çalışır fikirlərlə deyir ki, ən azından mən süni görsənmirəm dadsız yeməyə. Yəni süni səmimiyyətsiz olmuram. Ən azından dadsız yeməyə deyim ki, hə, dadlıdır. Mən səmimiyyətsizəm. Acı yeməyə deyim ki, nə gözəldir falan. Yəni səmimiyyətsiz davranmıram. Ən azından bu xalqın gözü tərəzidir, bunu görəcəklər deyir. Yəni bəzi adamlar kimi deyir, mən səmimiyyətsiz, nə acıdırsa, mən ağız zövqümlə deyir, rəylərimi bildirəm. Yəni səmimi davranıram. Rəy bildirmir. İrad başqa şeydir, mız qoymaq başqa şeydir. Bildiyiniz, yəni hər şeyə mız qoyuram. Deyir, ola bilər mən yəni yemək bişirmirəm, mənim anam bişirir də evdə deyir. Yəni üst-üstə toplasam çox yemək bişirməmişəm. Amma ağız dadım mən bilirəm. Nə danışdığımı bilirəm də, yəni mən daddan deyir danışıram. Nəysə gərək insanın danışdığı qədər də dili varsa dilçək olsun, bəli. Bəli, ona görə nə desə də qəbul etmirik. Sən elə gəl ki, Məsi o qədər danışır ki, yəni bunu şeyə qaldırıb da. Və özü belə deyirəm, mən sizə söz vermirəm, mənə qəşəng bir şey. Onda muz qoymayın, nə qoyurlar qabağda ye. Adam çox iddialı danışır, deyir bu belə olmamalıdır, belə olmamalıdır. İndi onun evində də biz o iddianı gözləyirik. Ola bilər bu deyir ki, məsələn bu reality show-dur da. Yəni mən o demək deyil ki, mən yaxşı bişirirəm. Mən deyirəm ki, əslində mən pis bişirsəm belə bu yeməyin dadı belə olmamalıdır. Bilmən ona takılmışam deyir. Hə, ola bilər, amma mən düzgün hesab etmirəm bunu. Yəni demək istəyirsən ki, ən azından danışan adamın da qabında bir şey olmalıdır ki, bəli. Ona görə onun iradlarını mız qoymaq kimi qəbul edirəm. Aytən deyir, əl ləzzətinə güvənirəm onun. Aytən bir dəfə ya bir neçə dəfə yeyib yemək ona görə yeyək. Sən kimlə yemək yemisən qrupdaşlardan? Kim hazırlayır sənin üçün?
Mehin hazırlayıb bizim qrupda. Dadlı olur, yəni mehin də əli dadlıdır. Başqa Nigarınkini gözləmirdim. Orada həqiqətən gözəl qarşıladı bizi. Aytən bilirdim. Məhsin görməmişik. Görürük, gözəl. Səbirsizliklə gözləyirik məhsini. Biz əvvəlki heç görmədik. Səbirsizliklə gözləyirik. Bəli. Aytən soruşur, bu bulyon olacaq, hansı toyuq bulyonu. Onu nəyinə elədi? Kənd toyuğunu elədi də, yəqin ki, deyir, yəqin. Yəni, broilerini eləməz. Market danmışam, amma kənd toyuqdur. Elə yazmışdılar. Kənd toyuğu. Markanın adı kənd toyuğudan marketdən. Gec bişirdiyə risk atmaq istəmədim. Öncədən də Broilerdir də deyək. Yəni marketdən kənd toyuğu adı ilə almışam. Günahı marketin boynuna. Deyir, o kalbasanın üstünə halal yazılmış. Hə, Ona görə günah aldım. onun Bilmirəm. O da onun kimi. Heç nə görək. Aytənə deyərik, broiler deyib yox. Broiler deyildi, deyirəm kənd toyuğuydu. Tamam. Toyuğumuz hazırdır. İndi bunu həm salat üçün, həm də sup üçün didəcəm. Hal-hazırda supa başladım. İnşallah çatdıraram. Və etiraf edirəm ki, həyatımda 2 dəfə sup eləyirəm. Düz daha ağır yeməklər hazırlamışam, amma sup qismət olmayıb. Neyinirik? Supu hazırlayıram. Toyuğu qaynatdıq, çıxartdıq. Bəli. Aha. Sup indi hazırlanır. Tərəvəzlər bəs nə yerdədir? Tərəvəzlər Baxmısan qaynayıb mı qaynamır? qaynamaq Çox üzrədir. qaynayar, əzi yüzü olar. Tərəvəz Pişirirsən. onsuz da şeydir. Püredir. Püredir. Allah, süper. Ona görə adam. Allah, onu da qaynatdım biraz. Desertimizi də elədik, qoyduq Bəli. dinləməyə. Sadəcə onu bir qablaşdırmağımız qaldı, düzdür? Bəli. Bu hələ ki heç nəyimiz hazır deyil, belə deyək. Desertim tam hazır. Qablaşdırmamışıq da. Qablaşdıracağım, onsuz da Tamam. qonaqlıq. Məncə yetərlidir. Getdiyin evlərdən ən çox hansını bəyənmişdin? İkisindən birini Nə desək. barədə? Ümumi, genəl. Aytəncir yoxsa Nigarcid? Nigarın yeməyi, ana yeməyi çox dadlı idi. Aytən geddi elə bir hələ nə baş verir başa düşmür. Ümumi yeməyi falan filan deməyək. Genəl sən xoşuna gələn hansı? Xoşuma gələn, yəni verilişimizin formatına görə maraqlı keçdi Nigarın. Nigarın. Çünki Aytəndə hələ belə necə deyim, xam idi, xam belə. Düzdür, bəziləri bayağı qəşəng, şap yapışdırırdı, Kim? nəysə. Hə, Məhsin deyirsən. Özümüzdən, hə. Amma belə genel olaraq mənim də dilim uzandı Nigar gedəndə. İndi hər dəfə məncə keçdikcə, hər bölüm Aytən. keçdikcə daha çox şey yaranacaq. Bəli, Yəni daha danışmağa maraqlı mövzu olacaq. yaranacaq. Mən də elə düşünürəm. Bu gün nə gözləyirsən? Bugün şu an dizin yağını da yandırdım. Bu yancaq yandırmaqla məşğulam. Soğan rəsmi. Doğrudan kərə o yağ niyə yandı elə? Çünki qoyub unutmuşam. Sən qabı dəyişəydin gərək. Ay danışaraq İş görmək iş görmək çox çətindir. çətindir. Adam fikrliyəm. Ona görə mən mətbəxdə çox danışmıram ki, biraz yarışmacılar rahat olsunlar. Nəyi hara qoyublar, əvəzinə planlaşdırırlar da ki, həm mən bunu buradan götürsəm. Hətta bir-iki dəfə yeməyi hazırladıqları da olur ki, necə ki, eyni yeməyi 3 gündə abada hazırlamışdı, yemişdi. Ona görə mətbəxdə çalışıram ki, biraz mane olmayım. Həm steril deyil, həm də başları qarışır, beləncə soğan yanır məsələn orada. Yanmır, yağım yanmışdı. Nəyincə yanmalı da bu. Baxın yanmayıb, gəlin baxın. Yanmayıb, vallahi. Güzel. Ağzımı çiğnin. Ağzımı çiğnin. Hardan çəksən çək, ağzımı çiğnin. İlham şey. Hal-hazırda süt mərhələsindəyik. Bəli, bitir. Bitir. Bu mağaza broilerdir də. Marketləmişəm, amma kənd çolbasıdır. Çünki Əfruzə xanım demiş ki, yəqin toyuq bulyonunu kənd toyuğu ilə eləyər də, yəni hər Kənd halda toyuğuydu. Yəni paketi üstə kənd toyuğu yazmışdı. Hə, nəysə. Kənd mağazasından aldığım kənd toyuğu. Bəli. Broiler də onu yenə də sən bilərsən. Nəysə, Kənd toyuğu. mən digər iştirakçılara sizin qayıb ola bilməyəcəyinizi soruşdum. Aha. Maraqlı fikirlər sizə. Yox, maraqlı deyil. Maraqlı deyil. Buyurun. Mehin iddia edir ki, yox. Qətiyyən ola bilməz. Çünki qalib bir nəfər olacaq, o da mənəm deyir. Özüdür. İnşallah. Aha. Nədir görəcəyik, baxarıq.
Aytən deyir, o yanıq keksi ilə əsla ola bilməz. Keksim yanmayıb, həm zaqar edir dostum. Nigar deyir ki, təəssüf ki, olmayacaq qalib. Bilmək Nəsi də olmaz heç həyat. inanmır. Görək. Sütun qoxusu qəşəng gəlir. Eynən. Xəstə smoqşu. Xəstəxanada zat da verirlər. Oradan götürsən, Oradan nə götürmüş. resepti? Sağlıklı. Deyirəm ki, özüm istədim ki, bir ayda ildə bir dəfə də sağlıqlı bir qidalanım Bəli, da. sağlıqlı Hər qidalanmaq dəfə fast foodla lazım. falan qidalanırsınız Bəli, restoranda, orada bəli, burada. bəli. Bir ev supu datsınlar deyiləmsən, mən Ev bilirəm. supu. Bəli. Nədir göbələk zat? Göbələk birazdan salatında olacaq. Bu kartofa baxdın, dəqiq şey olub, pişib o. Hə, pişibdi. Hə. Ayda doğrudan danışanda beynim işləmir. Qazımı Biz da ona görə silməliyik. danışdırıq da, səninki beynin işləməsin. Nəyisə yandırasan, nəyisə eləyəsən. Söndürməmsən ha. Bir aranı, burası Buranı. da. Bura bir dənə yanır. Ona indi makaron şey eləyəcəm. Bir dəqiqə. Makaron? Bəli. Nə makaron? Evet, çıxılı vermişlər. Hə, şəhriyə Hə, verməşi, süp üçün. Bəli. Qovuracaqsan onu Bəli, yəqin bəli. ki. Ayrıca bir ovuc Balaca qovurup- deyil. Məncə supun şeyinə görə su. Yox, tam qovuracağın şeyi biraz böyük seçsən, daha yaxşı qovura bilərsən. Dağıt tök. Dağıt tök. Bilinir ki, iş görmür bu mətbəxdə. İş görürsən heç mətbəxdə. Ha, görürəm. Evdə yeməyi özün hazırlayırsan özün üçün. Deməli, bu qədər yox, eyni vaxt 4 dənə yemək yox, təbii ki. Evdə bütün gün özü üçün O biri yemək də hazırlayır. oradadır, Bütün biri gün. də oradadır. Evdə nəfər özü üçün bütün gün yemək. O Buradan biri tuturam də. ki, reklam olmasın. Hazır dolma. Onu Məsiyə almışam. Məsiyə verəcəm. Gördün mü, Məsi dolma yeməyi falan xoşlayır. çox bəyənmədi. Bəli. Doğrudan töküb yatıb qoyacağım qabağa. Dedim Ala, ki, ye. dolma. Ala, sən bu konservaya layiqsən. Aa. Bir də alarsa və mən makaronumu Sən makaron bilsən hara qoyduq? Mən nə bilim. bura qoymuşdum axı. Burada ola bilər. Yox. Yox, makaron deyil. Supumuz hazırdır. Gəlin Bəli. yaxından baxaq supa. Və ilk dəfə sup bişirmişəm. Çox gözəl, həqiqətən. Gözəl Əməliyyatdan görünür. sonra içə biləcəyiniz supdur. Məncə qəşəng. gözəl görünür. İlk dəfə dadına baxmıyorum. Nə dadır? Xəstəxanada olur, məsələn deyirlər ki, əməliyyat olmusan, gəl bunu biraz ye. Xeyr, o rəngsiz olur. Dadına baxsan özün. Hə, özüm baxım görüm nə verəcəm cəmaət. Dəyər vermir. Yeyərdin də, dad öyle o, yeməkdir o. Oradan ya bu Yarım supsuz özünə. Dadına baxıram deyə. sən də daddıracam qəşəng olsun. Tuzludur. Sən baxma, tuzludur. Baxım da heç kimə deməyəcəm duzlu ol. Bunun tuzu niyə bu qədər oldu ki? Heç kimə deməyəcəm o duzlu ol. Yandın. Duzludur. Nə bilim, bilməm, ağzım. Və niyə baxdın dadına? Ver özüm baxım. Mən duzlu gəldi. Mən duz az yeyənəm. Bunu mehinə verim. Tuzludur. Deyil. Düzəldə bilərəm də suya az vurmuşdum. Su əlavə edirəm. Mən bir şey demirəm, sən bax da, yəni özün ağız dadın var, reseptorların var. Ayda çox Duz, dadlıdır. turşluq, Həqiqətən. Bax, acılıq. amma mənim üçün bu duzludur. Boynumu alıram. Amma məsələn mehin üçün bombadır. Mehin çünki belə yeyirəm. Çox dadlıdır. Sən qonaqların Halal hamısı demə. demək olar duzlu yeyir də. Doğrudan hamısı duz əlavə edir yemək. Biraz amma su əlavə dadlı da. Bir çörək sat verək, otur abed elə də. Keçdə. Allah, vaxtından gedirik, otur yemək yeyir. Yox, zarafat bir stəkan su əlavə edə bilərəm. Yəni əslində 4 stəkan idi. Bulyon dadı gözəl qalsın deyə az eləmişdim. Su tökərək bu aramızda. Məncə balans eləyəcəm. Gözünlə bir onayla da məni. Bildiyim su yardan töksən. Şüdön sirop. Çaydandan qaynamışdır məni. Hə. Camaatı qarın ağzına salır da. Qaynayacaq da yenə qaynadacaq. Bir reis qaynadan versən axı o sən içindəkilər üstünə qalar tərsən. Nəysə, ya Allah, şu an amma dadı çox qəşəng. Yəni suyun yarısı da yerə tök. Mən deyəcəyim yarım stəkan tök bəs deyir. Yarım stəkan tökdün yerə. Məncə indi tam oldu. Çox So indi amma, tam. amma Xəstə su çox boşan. dadlıdır bu supu və xəstə supu belə olmuş. Kriz çət. Sizin işləriniz xəstəxanada
Necə Bunu verirsiniz? mən axşam isidib verəcəm təzədən də, düzdür? Hə, onda çox elə qaynatmayım ki, elə bir dəfə onda bir də isidəcəm. Bəli. Çünki bunları da yuyarıq. Nəyə keçirik? Əfruzə xanım. İnşallah çatar hamıya. Bu sup hazır. Qoyduq qırağa. Supum da Sup hazır. cebdə. Supu Hara aparsan onu? balkona qoyum. Niyə? Nə bilim burada yer yoxdur, hara qoyum? Qoy ora. Çaydan götürək və bura. Hələlik orada. Çaydan nəyə gətir? Bunu nəyə gətirib qoymusan? Tefal var, o çaydan var, bu çaydan var. Cehizlərim deyə anam göndərir. Deyəm. Sublimal mesaj kimi göndərib Bəli. məncə bunu ki. Burada nəsə imha eləyib, sən başa 2 düşməmisən. dənə şey hazırdır. Nəyə keçirik? Ana yemək, Mhm. əsas yemək və salata. Əsas yeməyə başlayaq. Bu nədir buralar? İndi burada başlayırsan burada. Bu göyərti doğrayacağam salat üçün. Hə, Ona var. görə saxlamışam. Tamam. Cezləri yığaq da o tərəfə. Yoxsa qalsın yəni orada. Cehizlərim Bu mama nəsə göndərib ki? mama göndərib ki, bu cehizimin yəni demo ilə. %1% da, yəni, hə. Qəşəng. Ya ən ucuzlusunu göndərib ki, Hansı Allah bunu markada? bilmirəm markasını. Hı. Amma yəni mamam elə şey almış. Sağ olsun. Bunu göndərməkdən nəsə dem imha eləyib sənə, ya Əslində səhv başa nəsə. düşüb. Elə bir ki, bu evlənmə verilişidir. Elə bilir ki, mən bu gün burada yeməyi dadlı bişirsəm mən ərə gələcəm. Ne valla. Niyəsə səhər 6-da mən səs göndərmişdi. O psixologiya ilə göndəribdi. Şu əlini hər şeydən üzü ver. Bəli. Hər şey düzüb dərkən. Bəlkə Sən dedim ki, anam heç bir indiyə qədər damat adaylarının heç birini bəyənməyib. Ona görə Doğru. getməmişəm. Hansı bəyənsə Damat ona adayına gedəcəm. görə demir, sənə görə deyir. Yo, ümumiyyətlə, yəni kim olub deyib ki, bu nədir? Bu nədir? Bu nədir? Falan. Allah. Nəsə biləsim var, bəli. Anam çox belə mən yüksəklərdə görür. İnşallah. Daim yüksəklərdə olur. Nəsə onlar yemək bişiririm mən. İndi Ya, başa yaxın qiymət verirəm. vaxtlarda nəsə düşünüb eləmisiniz? Ola bilər, hər an hər şey ola bilər. Oo. Bəli. Qəşəng. Bu veriş Cehizlərim də gəlmişkən, yeməklərim də dadlı olsa, supum qəşəng. Sağ. Fırlanım yəni supum yaxşı bir dənə dadlı sup bişirmişəm. Toy olsun, bayram olsun, həyat firavan olsun. Verilişi maraqlı etmək üçün bizim maksimum altından da Hadi, görə. yeməyin geçir. Hə, nəysə sağ. Salata başlamışıq. Bəli, Xiyarlar doğranıb. bəli. Biraz belə Tərkibi nədir? əzişdirmişəm. Nəyin idi tərkibi? Göbələk, Aha. tərəvəzlər, rəngli biber, qaynanmış kök. Əslində toyuq yoxdur, amma supdan qalan toyuğu burada istəyirəm ki, dəyərləndirim. Amma bilmirəm Göbələyi dəqiq ki, konserv şəklində seçmisiniz. bəli, elə salatın tərkibinə. Anam demişdi ki, xiyarı ora əlavə etməmişdən öncə belə əzişdir. Elə eləyəndə nə isə deyirlər, bilmirəm amma nədir. Nə adın demədi? Deyir ki, şey qalmır da, taxta kimi qalmır sonra. Elə Aynen. belə döyülmüş olsun. Bəs mama demədi Döyülmüş. Naxçıvan mətbəxindən bir şey Dedi hazır. Naxçıvan çöçəsi elə, sadəcə xəmir, onun içindəki o içlik biraz çətin prosesdir. Özüm bir risk atmaq istəmədim açıqcası, amma mən bir dəfə eləmişdim, sıfırdan videom da var, çox dadlı alınmış. Hazırlayarız, elə də vaxt getməz məncə. Çox vaxt gedir. Əvvəlcə Soğan hazırlıq qovurmaq, soğan şeyləmək çox vaxt apar. Əvvəldən olmazaq deyiblər. Yoxsa qurbandır sizə. Bəli. Hazırlayarım, gəp yeyər sırası bu. İnşallah, mütləq. Nə vaxt istəsəz. Gələcəm Allah qoysa. Əla. Quşlar doğramış o artıq. Bəli, salatımız da artıq demək olar ki, hazırdır. Aha. Bu bibərin tumları qalmasaydı keşke burada. Onu bir-iki dənə ola Bir-iki bilər. dənə də. Artıq maruz görünüz Rəsul bəy. Mən görürəm qonaqlarınız görsün. Rəsul əsas bəy, gəl qonaqlarınız. mən sizə sual verim. Verin. Olar icazə Verin, versiniz. verin. Mən özüm indi deməyəcəm mən heç. Bundan öncəki 2 yarışmacının Mhm. Hansını daha çox beğendin? hansında da çox bəyəndiniz? Onu mən həftə sonu Yox, mən sizə puanı demirəm qiymətləndirəcəm. ki, onsuz da bu yayınlanana bitəcək. Mən 3-cüyəm. Hə. Bilməyəcəklər ki, bəs mən maraqlıdır sizin fikriniz. Yox, mən bilməyəcəm. Ya finalda Hər ikisinin bəyəndiyim və bəyənmədiyim xüsusiyyətləri var idi. İndi hansı? Sizə İkisinin hansı arasında seçim eləmək bu dəqiqə mənim üçün çox çətindir. çox çətindir? Bəli. Amma özümə görə, yəni bəyəndiyim situasiyalar var və bəyənmədiyim situasiyalar var. Onu da yəqin ki, qiymətləndirmədə Anladım. elə eləyəcəm ki, çalışacağam ki, nə şiş yansın, nə kebab. İndi məsələn siz fikirləşirsiniz ya, rəfiqəyi, bu Yox, oyundur. mən elə düşünmürəm. Oradan nə bilim gələn, nə bilim uduş falan filan sənə maraqlı olmaya bilər, nə bilim aramız dəyməsin falan. Mən elə şeyləri heç birini ümumiyyətlə öyrənmirəm. Nə gözəl. Yəni mən istəyirəm bir ədalətli olsun. Səncə bəs yaxşı Sizdə siz də rəfiqələr arasında Hə.
nəsə bu intrigaya falan səbəb ola bilər. Yəni indi olur məsələn. Biz nələrdən keçmişik, bu nədir ki? Nereden kesmiş? Onlar sirdə öz aramızda. Söhbət də ondan gedir ki, bizim qrupun heç vaxt dağılmaması dedim və Beşdən sonra. Beşdən əvvəl dağılmamasının səbəbi. Biz hər şey öz aramızda həll edib çözüb sosiala yansıtmırıq. Yəni bəziləri kimi küsüb o dəqiqə orada paylaşmırıq. Ay unfollow eləmirik. Elə olub ki, 1 ay, 2 ay içimizdə küsdə olan o heç kimin ruhu belə inciməyibdi, xəbər olmayıbdı. Bəli, sonra barışmışıq, zaman keçibdi. Nələr olub, nələr bu, neçə ildə? 2019-dan. Xatırladım, düzdür. Xatırladım. Xatırladım, məncə siz də çoxunda iştirak etmisiniz. Bəli, xatırladım. Amma bəs yaxşı, bu yarışmadan əvvəl olan şey. Bu yarışmadan əvvəl belə idi. Bəs yarışmadan sonra necə olacaq? Düşünmürəm. Valla. Düşünmürəm deyib keçən burada məsini seyiririk. Medinə sərmişdi. Yox, demirəm. Medinə sərmişdi, pis çıxdı. Düşünmürəm deyib Məsihin evində qırğına çıxmağımız mənim biraz. Məsih yox, Nigergin evində Məsihlə qırğına çıxmışdım. Eynən, Nigergin evində. Ərkim çatır sözümü deyirəm. Burdan var ki, dostluqda odur da. Xoşuma gəlmirdi hər şey mız qoymaq. Ola bilər də sən bunu dostluq yanaşman sənin budur. Məncə o da incimir. İncimir. Hətta dünən yazmış ki, gəldim sizə deməyək. Kim deyir? Məsih. Niyə gəlir ki? Biz gördük rəfiqəm tez-tez. Bəs dedim yox, evi yığışdırım, mən konsentremi bozmaq. Başa düşdüm. Onun görə indi şeydən qiymətləndirmədə də küslük olmur da. O gün qırışmışıq, amma gücdən yəni mehriban şəkildə davam edirik. Cidden. Bunu qoruyub bu pərdəni saxlamaq həqiqətən eşq olsun. Nə deyim? Görə indi axşam Məsin eləyəcək. Bax indi deyirsən, dünən gəlim sizə dedim. Dediklərimə peşman edirdim mən. İndi görüm. Mən əslində düşündüm ki, onun dünən bura gəlməyi bir kəşfiyyat xarakterli də ola bilər. Kəşfiyyat deyil. Sən nə edirsən deyə maraqlıydım. Görüm nə edirsən. Hə, heç də dedim ki, şeydim. Dedim evi yığışdırıram gəlməklə. Belə. Görək axşam nə edəcək? Məsin bilirsən də. Allah. Ay Allah. O eləyəcək, cavabını da verəcəm. Ay Allah. Əsl yeməklərim dadlı olsun. Gözləyək. Nəysə salatı bitirək, salatdan sonra təzədən gəlirəm, ana yeməyə başlayaq. Yaşıb. Onu yenə onu dedi. Mamam dedi ki, hamısını əzişdi. Məncə xiyarı demişdi ya. Yox, hamısını. Pişmiş kökü deməz. Demişdi. Demişdi deyil. Bilmirəm. Dəqiq istəsin bilmirəm. Amma belə eləyəndə belə qəşəng gördüm. Məncə əzirsən axı. Hədə biraz belə qarışsın, su içsin. Palçıq kimi olur. Olmadı palçıqan, palçıqdı be. Be. Aparıcı. Külahları bozucuysun. Salat artıq hazırdır. Bəli, sadəcə qarışdırmaq üçün bu qab dar oldu. Qarışdırıb qazanda qarışdırırsan, təzədən tökəsən onun içinə. Bəli. Allah. Sosunu düzəldin. Toyuq fırası olmadı? Yox, düşündüm ki, ət yeməkdi, soramda biraz ortada yüngül verim. Nəsə toyuğu bura yaraşdırmadım. Buna sos falan nə düşünmüsən? Deməli limon, sirkə, zeytin yağı. Hazırdır o? Yoxsa vurmusan? Hazırlayacağam. Hə, hazırlamışam. Əla, super. Necədir? Bir dadına baxdın? Yox, elə baxmamışam. Çox böyük doğramamısan? Belə deyir yəni qaydası. Sən kiməsə baxırsan, elə o keksi də dedin ki, o elə bişirmişdi. Yəni mən biraz mamam bunu eləyəndə balaca edirdi, amma şey Şadlıq evində stolun üstünə qoyulan birinci salatdır. çox böyükdür. Şadlıq evində stolun üstündə olur. Mən parmaq boyda ondandır. Stolitsin böyründə olur həmişə. Heç şaşmaz. Heç böyükdür əslində. Aha. Nəzər alın. Aytən deyir, mən gözləyirdim ki, şey eləsin. Nə? O yanmış keksin yerini təzəsini hazırlasın. Dinə eləyib. Deyim eləyib? Hə. Elə demədim o. Hı? Elə demədim o. Nə dedin? Dedim, qaşıyıb elə təzdə həmişə verdirsən. Elə dedim. Yaxşı. Nətər demişsən? Zor eləmişsən. Əsas ləzzəti daddır. Bəli. Onu təqdim edəndə süfrəyə baxarlar, ondan sonra qərar verir. Hə, yəni. Bu işin də pis yanı bilsən nədir? Bunu biz əvvəlcədən belə deyirik. İstəmsiniz orada şey axtarırlar. Bəli. Deməyəndə də elə bir şey nə maraq oldu. Oy, sosumuzu düzəldək. Sos qabım var. Bunun üçün. Gözəl. Əladır. Lənkərandan limon gətirmişəm sizin üçün. Göşöy. Lənkəran limonu ilə eləyəcəm. Nə bildin Lənkərandan gəldin? Özüm gətirmişəm. Hə. Lənkərana getmişdim axı. Və təzəsini niyə almısan? O köhnədən evdə var idi. Köhnələr işlələr yuxarıda, sonra keçəli təzə. O da mən təklərdən. Bundan da eləyək. Ay, 2-dən bəsdir.
Yaxşı, Lənkəran gətirmisən, Lənkəranla elə ki, Lənkərandan necə? İnşallah suyu olar. özü olsun. Salatım hazırdır. Gözəl görünür. Öz bişirdiklərim haqqında indi dadına baxım görüm. Sosum filan yerində eləmişəm. Dadına baxmıram, yeyirəm. Məncə duzu filan normaldır. Prosta biraz qalıb bir-birinin dadları qarışmalıdır. Qoyum xaladenka qarışsın. Mayonezdə eləməmə səbəbim çünki onsuz da şirniyyatım da bol kremalıdır və ana yeməyim də kremalıdır. Ortada bu və şorbanı istədim belə yüngül olsun, amma bu da yüngül sayılmır. Yəni içində yoxdur. Mən məşhur sözüm. Əsas yeməyimizə başlamışıq. Bəli. Əsas yeməyimiz olacaq qaymaqlı can əti. Qaymaqlı can əti, yanında püre və özünə özəl Sos yoxsa salat deyil də tərəvəz, Yəni, brokoli. qarnir olaraq Bəli, brokoli, qarnir. başqa Brokoli, püre və tərəvəz olaraq brokoli tək olacaq yəni. Yox, xüsusi sozla olacaq. Qəşəng, əla. Can əti hanı? Biz çıxartmışıq. Can ətim çıxıbdı, orada Onu necə gözləyirəm. tavada edirik? Tavada birinci anam elə məsləhət gördü ki, Aha. əti möhürləyəcəm, sonra öz suyunda qoyacağam pişsin. Kənarda isə göbələyi və içəri soğanı qızardacağam. Sonra püreni. Buna nə qədər vaxtımız gedəcək? 1 saat. Mən getdim saat. 1 saat. Çatdıra biləcəyik. Çox az vaxtımız qalıb əslində. Yox, əladır. Baba, çatdıracağıq. Çatdıracaq. Görək. Həyəcan zət yoxdur. Yox, hər şey yox. Qonaqlar gələcək, hələ hazırlaşmamısan. Möhtəşəmdir. Əynivi geyinməlisən, masanı yığasan. Eləyəcəm, hamısını eləyəcəm. Çatdırasan. Bəli. Sən qonaqlarında bilirsən də, hamısı sıxıb gedəcək Fərqi yoxdur. gözəcəklər. Mən kim istəyir gəlsin. Heç bir şey yoxdur, qorxusu yoxdur mənim üçün. Görək. Məhsi bəs? Bəli. Məhsidən də qorxmursan? Məhsi məndən qorxsun. Məhsi bilirsən də gəlir ha, bu dəqiqə hazırlaşıb gəl. Xoş gəlir. Gəlsin. Mehin də amma deyir Şey, ki, tavan almışım. Mehin çox iddialı deyil, çox iddialı danışır Mehin. Deyir, Danışsın. mən udacağam, mən Ola olsa bilər, seyir. O elə bir peki. gəlir, elə bir ki, yəni onsuz qutarsaydı mən verəcəm. Yaşayarıq, görərik, əziz dostlar. Bir dənə Mehin qalıb, bir Mən dənə Məhsi yekə-yekə qalıb. danışmağı sevmirəm və həyatım boyunca nə vaxt yekə-yekə danışmışamsa, Mhm. Allah başımdan vurub deyib danışma yenə. Ona Bayaqdan görə danışırsan, çatdıracağam, gəlsinlər. Ona görə o yekə-yekə deyil. Hə. O yekə, o özüm birəm öz marxayla. Amma belə ay udacam, o olacaq, bu olacaq, onları demirəm, amma çatdıracam. İmkan versə çatdıracam, söhbət otursan mənim. Nəsə. Hələ ana yeməyi qalıb, bundan sonra paltarı qalıb, masasını Paltam düzəltməlidir, hazırdır. dekor eləməlidir. Pink geyinəcəm, pink. Görək. Qonaqlarıma özəl. Əsas yeməyimizə davam edirik. Burada can ətini Vaxtım az möhürlüyür. Vaxtına da az qalıb. Mən demişdim çatdıra dekoru bilməyəcəksən. eləyəcəm, çatdıracam. Mehin az qalacağını düşünüb çirzə gedib yemək yeməyə. Nuş olsun. Az qalacağından qorxur. Yox, niyə çıxır? Mən deyir, inanmıram, nəsə çatdırsın, hazırlasın. Hazır bir şey qoysun ortalığa. Niyə 3 dənə yeməyim hazırdır? O Və elə ana düşünür. yeməyim də hazır oldu. Dadar, baxar, ondan sonra bilər. Bəli. Hələ ki bilməmir. Nə işlərin qalıb? De, sadala bir görək. Belə Nə- bir şey var. arzuluğun nə? Artıq əsas yemək pişir. Bir dənə dekorum qalıb. Masanın üstü bir də üzərimi dəyişib duş alacağam. Mhm. Duş alasın. 10 dəqiqə. 10 dəqiqə. Aha. Sonra Çünki mən qız bircə olaraq şey xəstəyim. yeməyə gələrsən. Ürəyim partlayır. Ət də burada möhürlənir özü üçün. Bəli. Bu ətin Hər evdə şey çox şey qalmayıb onda belə baxaram. Yox, tərəvəzlər bişəcək. Bizim bir də salatımız hazırdır o Bəli, şey. bəli. Hər şey süd da hazırdır. Deserti qablaşdırmağımız var. Deserti nə vaxt qonaqlar gələndə ancaq qablaşdıra biləcəm. Ya da biraz əvvəl eləyərəm, hə. Biraz əvvəl eləməyin, daha qablaşdırma biri var, sunum eləmək, Hə, biri də hə. var ki, Çünki qablaşdırmasan. gözləyirəm işdən qaba bitsin belə ki, onu seçməmisən. belə yığa bilim də, həm də donsun. Hə, qaba çəkmək mərhələsini saxlaya bilmirik qonaqlar gələnə. Hə, onda onu Sunumu eləyərəm. başqa məsələ, şey başqa. məsələ. Buraların işimi bitirim. Çünki niyə? O xaladenikdən verməliyim. Soyuducudan, hə. Soyuducuda da yeri gördünüz ki, biraz qısıtlı olduğu üçün. Eynən. Sona saxlamışam. Göbələk burada qovurulur. Püren hazır deyil hələ. Püren hazır hanı? Pürem demək olar ki, hazırdır. Servis verəndə isti verməliyim. Onu bir də istidə bilməyəcəm. Ən son momentə saxlamışam. Harda? Əzmişəm, hazırdır. Aha. İçinə sadəcə olaraq kaşar, yağ. Onları biz stop deyiləndən sonra eləyə bilməyəcəyik. Yox, eləyəcəm. Hə.
Elə bir ana yemək axırda da axı. İsidəndə isidmək yerində verəcəm. Ciddiyəm, çatdıra bilməyəcəksən. Su hazırdır əslində. Bir dənə püreydir bunun yanına. Əti orada, ətə hələ qaymaq vurub bir dənə də tavada şey eləsən, hə? Hə. Bunlar birləş. Bir də desertin yeri, deserti şey eləmək. Hə, onu stolu Qablaşdırma. düzəldəndən sonra. Çünki çox az vaxt qalıb. Son 45 dəqiqəmiz qaldı Əfruzə xanım. Bəli, bəli. Amma hələ də heç nə hazır deyil. Heç nə deyəndə 3 yemək hazırdır. Bu da hazır demək olar ki, hazırdır. Tamam, süfrə necədir vəziyyəti? Süfrə tam hazır deyil, amma hazırlayacağam. Tamam, 45 dəqiqənin içində həm duş alacaqsınız, həm paltar dəyişəsiniz. Eləyəcəm. Mən stop deyiləndən sonra əlinizi heç bir inqridiyentlə vura bilmirsiniz. Təəssüf ki, Baş üstə, baş üstə. heç bir şeyi hazırlaya bilməyəcəksiniz. Ancaq bu stop deyiləndən sonra sunumda və yaxud nəsə qablaşdırma eləyə bilərik. Əlavə heç bir yeməklə bağlı heç nəyə toxuna bilmərik. Tamam? Tamam. Onun hələ qaymağı da vurulmalıdır. Qaymağı çəkilməlidir tavada biraz. Nə tələsdirirsən məni? Tələsdirmirəm. 45 dəqiqə İntihar elədi məncə. İntihar elə. Özünü atdı o yerə. Bunun yerinə litrlik qaymaq alsaydınız daha yaxşı olardı. Bir dəqiqəmiz qalıb. Son bir dəqiqə bunu Və yekunlaşdırmalısınız. mən hazıram. Əyniniz hazır. Bəli, yeməklərim. Buralarda nəsə düzəlişlər falan eləyəcəksiniz. Bir dəqiqə ərzində bir dənə süfrəyə gəzdirin. Bu soğusu da qala bilər burada. Bunları yəqin çorba üçün qoymusunuz da bura, hə? Bəli, Kasalara. bəli, onları orada. Əla, başqa tamamlanıb bütün süfrə. Bəli, bəli. Bura kalbasalardan nəsə eləyəcəydiniz. Həm yerləşmədir, həm də yeməklərimin türünə görə düşündüm ki, onlara ehtiyac yoxdur. Amma almışdım. Pendir asartı Başqa belə. düzəltməliydiniz, o da olmadı. Yəni kalbasa ilə pendir asartı eləyəcəydiniz. Yox, belə ortaya qoyacaqdım onlardan. Düz Alınmadı. qabım dar oldu deyə dedim bu qədər yetərli. Tamam. Və Əfruzə xanım, stop. Ay bu su açdı. Yemək olan heç bir şeyə əlimizi toxundurmuruq. Hə, şamlarımı Yemək yandıra bilərəm deyə. Şamları süfrə qonaqlarınız gəlməmişdən 3-4 dəqiqə əvvəl deyəcəyik yandırarsınız. Tamam. Bu qədər. Gözləyək qonaqlarımızı. Ay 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 kimlər gəlmiş, kimlər gəlmiş. İçi bir də padruqa olur. Salam. Xoş gəlmisiniz. Çox sağ ol. Buyurunuz. Buyurunuz. Bacıma Gucci. Ay, çox sağ ol. Məsih xanım, icazə versəydiniz. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Çox sağ olun. Aytan hanım. Aytən gecikir və biz də ona görə gözləməyi seçmədik. Bəli, qarşılamalıyıq. Gecikənləri İndi gözləmirik. bu ev yiyəsinə hörmətsizlikdir yoxsa? İngilvari. Buyurun. Hörmətsizlik. Xoş gəlmisiniz. Buyurunuz, buyurunuz. Keçin əyləşin. Burada mən Niyə əyləşim, nə hamı olar? Divanda əyləşmək istəmirəm. Bana boyun balaca düşəcək, yox. Şeyliyin də bunun başqa üstünə qoyarsın. oturarsınız. Bunun üstünə oturun. Mənim günüm deyil, bala. Hepimizin günüdür. Mənə dəxli yoxdur. Rəsul bəy, sizi də alaq bura. Başlayaqmı yoxsa gözləyək Aytan xanım? Nə qərar verir? Məncə başlamalıyıq. Eviyyəsi nə deyir? Başlayaq. Hanım keçsin şorbaları hazırlamağa başlasın. Bəyəndim, mövsümə uyğundur. Mən də çox bəyəndim. Gözəldir. Necə xanım siz? İçim Bəyəndim, açdı. amma mənə o deyəcək iradlar qədər bəyənmədim, amma bu elə kiçik hədiyyələr falan xoşuma gəldi. Mən daha çox bu tomatos yazılmağı və arxada bizə ürək sözlərini yazmağı gözəldir. Bir də desert sözünü səhv yazıb. Nəysə. Çapın səhvidir. Amma Məndə də ümumi- çapın səhv olmuşdu. Siz də desertdə Ümumi ana yeməyin adını özəllə desertə yanaş. yazmışsınız deyəsən, hə? Ana Hə, yeməyin. desert yerində məndə. O çap yerində ola bilər, onlar problem deyil. Bəli, ən azından siz problem eləməlisiniz. Bəli, mən elə bilirəm ki, onsuz. Ümumiyyətlə deyirəm. Yox, belə ümumi olaraq süfrəni bəyəndiniz. Bəyəndim. Qarşılanma. Yəni mənə dediyi qədər o özən göstərməyə mənə bütün təkcə Əfruzəyə səslənmirəm təbii ki.
Hamının dediyi kimi o belə özən görmədiyi dekor belə, dekor elə dedikləri qədər də deyil. Yəni ən azından deyən insan daha şey. Bunu görək də mehindən gözləyək, məsələn gözləyək. Bunu görək də Əfruzda da 100% nəsə çıxacaq da. Görək səndə nə Masa çıxır? hələ ki çox səliqəlidir. Səndə nə çıxır? Masa çox səliqəlidir. Masa çox səliqəlidir, toz yoxdur ən azından. Bir silmişəm. Və heç bir ləkə, iz yoxdur. Mən də olsa bir Mən Əfruzanın səliqəsinə güvənirəm. Mən sərgəm güvənməsəydim onu yeməzdim. Yedikdə qonaq idi. Demək ki, sən mənim sərgəsi olduğumu düşünmürsən. Düşünürəm. Düşünmüşəm. Niyə yedin onda? Yeməzsin də. Yeməklərin səliqəsiz bişdiyini iddia eləmirəm. Mən Sadəcə sadəcə əl səliqə. Məsələn, Məsələn, sənin masan götürən stakan. sənin masandakı lampanın tozunu məsəl üçün, əşyaların əşyaların bilirəm. Hədə yəni da nə olmalıdır sən səliqəsiz olduğunu göstərmək üçün? Nə olsun istəyirsən? Hamıda nəsə səhv. Onu qalsa Aytan bizim üçün yemək bişirəndə ən idealı idi. Nə oldu? Hədə. Nə ola bilər də, hamı Əlbəttə ola bilər, amma yəni o şeydə sən bir səhvin olubsa, yəni o şeyi mən bir şey deməmişəm ki, mən də deyirəm yəni ki, vurğulamamaq. gözlədiyinizi deyirəm də. Mən nə vurğularam ki? Səliqəsiz də demədim ki. Mən dekordan danışıram, səliqədən danışmıram. Bu arada Məsixan çox salfetka qoymuşam. Çox sağ olun, təşəkkür edirəm. Bəli, mən silə bilmirəm. Mənim xanım üçün tuzun önünə qoymuşam. Ay, çox sağ Mən olun. duz yerdim, mən qoymamısan. Nəysə. Ortaya qoyub tam olaraq. Bugün məşğul yerin necə aldı? Bugün mən pas. Hamı başladı yeməyə, Ayten gözləyən olan. Çörəklə yeyirsən. Yox, hamı eyni vaxtda deyiblər də gəlməyi. Bizim də işimiz gücümüz var vallahi. Biz vaxtında gəlib çıxmışıq. mən də Qızlar çörək istəyirsiniz. Yox, Məsuliyyətsiz də gecikir. Nə oldu? Gördük. Yəni hamıya saat deyilib, hamı da vaxtında gəlib çıxıb, hətta vaxtından tez gəlmişik. Yəni işə gücə, hamımız iş güc adamıyıq. Başa düşdüm. Başlayaq onda. Tadına baxdınız mı? Bəli, baxıram. Prosta çox istidir hələ ki. Biraz Məncə Rəsul bəy siz də bir aparıcı olaraq, yəni ki, Aytan belə qonaqlara qarşı məsuliyyətsiz davranmağını məncə diqqətə almalısınız. Yəni də özür dilərsiniz, məncə bir məsləhət. Bir dost. Dost tavsiyəsi. Dost Tamam, tavsiyəsi. aldım bunu. Aldım bunu. Bu məsuliyyətsiz yanaşma adlandırmayaq məncə. Məncə də hamıya eyni saat deyilibsə ki, yəni 5-də burada Bəli, olmalısınız. əlbəttə ki. Saat neçədə hazırda? Və Bakının tıxacını nəzərə almaq lazımdır. 12 dəqiqə. Ayten xanımın gəlməməyi biraz bilmirəm ki, məsuliyyətsiz bir fayda bu. Qapıda ölür. Qapı döyülür. Acıdır da yəni. Acıdır. İstiyor çoxdur. Çox. Duzu Duzu əladır. Yox, duzunu əlavə elədim. Duzlu yeyən adam. əlavə elədin hətta. Mən də duzlu yeyənəm, amma mənim üçün okeydir. Ayten xanım, xoş gəlmisiniz. Gəlin çıxabilirsiniz. 5-də deyilən verilişə, 7 işləmiş gəlib Sizə çıxdınız. ora boş qalıbdı, oradan keçin. Bəli, buyurun, istəyirsiniz. Ayten xanım, niyə gecikdiniz? Soruşmaq ayıb olmasın. Biraz tez çıxmaq lazımdır ona görə. Qoy qoyum. Sıfın dadına baxa-baxa bir tərtibatı haqqında bir fikirlərinizi bildirin. Burada bəzəyi qəşəng görünür, yəni gözəl görünür. Ən azından indiki çiçək mövsümünə uyğundur. Yəni bundan əvvəlki evdən daha gözəldir bu arada süfrə bəzəyi. Bundan Amma süfrədən. Süfrə bəzəyi deyirəm ki, bundan əvvəlkindən qəşəng Yox, bir dənə görünür. də deyirəm ki, dekor Ay qızlar, ona da sosa ləvəngi də Lənkəran yeməkdir və mən orada pis eləmişdim. Onda siz də onun vurğulaması qurban bir dəfə Lənkəran. yox. Hər dəfə Yaxşı, demişsiniz. birazdan verirsin, birazdan yenə deyirəm. Ay Allah səni Allah aşkına. Günlərdən və belə ümumi olaraq aurası qəşəngdir süfrənin, belə deyim. Başqa bunlar da gözəl görünür. Süfrədə bu detallar da qəşəng görünür, düşünürəm. İndi sütunlarına bax yerlərdən. Tamam. Ona kimi biz dadına baxmısınızsa sizdən Bəli, fikirlərinizi alaq. baxmışam. Məsxan necə idi sonra? Çox acıdır. Mhm. Əvvəl elə bildim istidən irəli gəlir, amma istiot təhət çoxdur. Mənə görə yəni çoxdur. Mən çox istiotu sevmirəm. Ola bilər bəlkə kimsə bəyənir istiotdu. Mənə görə çox yandırdı ağzımı. Ona görə çox yeyə bilmədim. Amma ümumi dadını nəzərə alsaq, dadı yaxşıdır. Hə, yandır deyə bilmərəm. Bir dadsızdı yox. Qəşəng kıvamı falan qəşəngdir. Məsələn, elə tərəvəz su olur ki, su kimi olur, belə yağ falan Eynən. üzündə üzür. Hə, elə bir şeylər görmədim də. Qəşəngdir dadı. Amma kəşki çox acı olmasaydı. Yəni mənim ağız dadıma uyğun deyil acılığı. Eynən. Mən süp haqqında deyə bilərəm ki, çox dadlıdır, amma təəssüf ki, çox acı idi. Mən də eynən hətta Messiyə sual verdim ki, bu
istidən belə istidir, ağzım yanır, yoxsa istiyotdan belə qərarlaşdırdıq ki, istiyotdandır. Amma sup özü dadlıdır və çünki mən acı ümumiyyətlə sevən deyiləm. Heç axıra qədər yeyə bilmədim, amma çox istəyərdim axıra qədər yeyim. Çünki toyuq falan çox dadlıdır. İçində vermişil də var. Duzu necə idi? Duzu əla idi. Yəni mən duz əlavə etməmişəm. Eləməz. Çünki bunu bişirəndə nəzərə aldı ki, mən qonaqlarım duz sevəndə biraz. Xəyalımızdakı sup deyil. Biz məsələn bu supu belə təsəvvür eləmirik. Tərəvəz supu dedim yəqin Ağsunun içində biz tərəvəz Hə, supu. indi ona o deyil. aydınlıq gətirim. Bir dənə icazənizlə. Rəsul bəy də bişirərkən dedi ki, bu tam bir xəstəxana yeməyidir. Düz xəstəxana yeməyi rəngsiz, ruhsuz olur. Hə, bu amma həqiqətən də o deyirlər qrip falan olanda yemək kimi cana gəlmə ondandır. Hə, ona görə istiotunu düşünürəm ki, həm qırmızı biber tökülür bunun içinə, həm də ki qara. Elə qırmızı biberi çox Bəli, acı. hansınsa eləməsəydim məncə kıvamını tutturamayacaqdım, bu dadı verməyəcəkdi. Ona görə ola bilər biraz çox olubdu. Gərək onu nəzərə alardım, amma belə qrip falan olanda kim istəsə bişirib gətirərəm da. Aynen, gözəl. Nigar xan buyurun. Nigar xan bitirib hətta supu. Mən supu çox bəyəndim. Çünki həm acı çox xoşlayıram, həm də duz da xoşlayıram. Ona görə ikisini mixin üçün çox dadlıydı və vermişlidir. Hər şey məncə yerində olurdu, az da deyildi. Yağı falan da amma təsir bağışlamırdı. Cümləm Bəli. Hə, yağı yəni yerində idi, çox dadlı idi. Sadəcə özüm də yeyəndə fikirləşdim ki, bu acıdır. Hər kəs də bəyənməyə bilər, amma mən üçün duzu mənə görə, mən az ki duz xoşlayıram, bir tık elə bilirəm çoxdur, amma mən yəni yenə də ağzımı çox üzülürəm. Bu arada Nigarla biz Taylandda olmuşuq. Orada belə bir şeylərin, bir supu var ya, o supun adı nədir? Ədyalı da. Yox, başqa Asiya mutfağına aiddir. Hə, tom yan. Biraz tom yan tamını xatırladır. Məncə onu görsən də bəyəndim. Mən acı xoşlayıram deyə, həm də ilk xoşladığım şeylərdir. Yəni məncə çox dadlı idi. Gələn dəfə bişirəndə nəzərə al. Mən ağzım yana-yana içindəki hər şeyi. Bu çox balacadır və bu qaşıq içində çox balaca bir qabdır yemək üçün. Məncə düzgün qoyulmuyor. Bu yəni sup üçün qab biraz daha bundan ağzı böyük olur, yəni dairəsi. İkinci, mən bu supu tez-tez öz qızım Alisə eləyirdi. Bunun fikirlərini də demişdim. Yəni belə çox sevdiyim bir şey deyil. Ümumiyyətlə supları biraz öz belə deyim də çox sevmirəm. Məsələn, yediklərim də var ki, məsələn, tomat supu falan daha çox yeyə bilərəm, ağız dadına uyğun olardı. Acılığı var idi, bir də mən çox duzlu sevmirəm. Yəni belə sulu yeməklər duzlu sevmirəm, çox duzlu var idi. Mənə görə ortadır. Yəni nə çox əladır, nə də çox bərbad vəziyyətdə deyil, orta bir qiymətləndirmə deyə bilərəm. Aydındır. Siz nəsə demək istəyirsiniz, onu alacağam. Yox, dediyim kimi Mən fikirlərimi deyəcəm. Mən fikirlərimi deyim istəyirsiniz, sonra buyurun. mən də əslində acılıq tərəfindən biraz toxunmaq istəyirəm. Mənə görə də biraz acı gəldi. Ümumiyyətlə yeməklərdə acıya üstünlük vermirəm. Dad olaraq amma çox yaxşı deyil. Bulyonun tamı hiss olunur yəni. Eynən. Əladır. Ya su deyil də, məhdidir, qəşəng. Yemək istəyir, acılığı onu narahat eləyir, yeyə bilmir. Başqa inqridiyentlər falan hər şey yerindədir. Məncə bir tık yağı çox olub. Qalan qaydasındadır. Əslində toyuğun yağı. Yağın çox normaldır məncə. Toyuğun yağı o şeyə görə Əlavə yağ tökmə. Yeməyin yağıdır, divarlarda qalan. onlar biraz çəkmək olardı onu. Biraz kıvamını. Yəni əlavə qalan yağdan Ətər yemirəm. belə. Buyurun Əfruzə xanım. nuş olsun. Təşəkkürlər bəyəndim. Bu arada etiraf da eləmişdim. Mən 2 dəfə pişirirdim. İlk dəfəyə görə əla. Gözəl. Mamamın həmişə evdə pişirdiyi supdur bu. Bizim evdə Özümə ümidlərim artır belə açıq. daim pişirdiyimiz sup olduğu üçün mənə belə aşinaydım buna, ona görə yaxşı oldu. Can ətli birsiz, biraz ağır olduğu üçün düşündüm ki, ortada da belə səbzəli daha və 2 dəfə səfərimizə soslu, bir dəfə mayonezli bir şey, bir dəfə soslu, dedim bir dəfə biraz Qonaqlar amma hamısı zeytinyağı. Qonaqlar amma hamısı əvvəl menünü biləndə dedilər çox sadə bir salat seçməliyik. Çox Əslində asan. çox vaxt aparan idi, deyim ki, biraz bunlar bilirsiniz. Buyurun Məs xanım. Salat haqqında fikirlərim bitirdim çünki az istədim çəksin mənim üçün salat. Aytəndə bir dənə qoşulduğum nüans odur ki, biberlər çox idi. Amma mən ümumən biber çox sevirəm. Yəni tərəvəzlərdən bəlkə də ən çox sevdiyim tərəvəzli biber. Bir-birinə qarşılığını normal olaraq bəyəndim. Amma burada da acılıq yenə çoxdur. Bilmirəm, Əfruzə bugün istiyotu çox bol eləyib hər şeydə. Yenə ağzım yanır.
Hə, yenə ağzım yanır. O da acısı yenə sevmədiyim üçün. Belə primitiv sadə salatdır. Qeyri-adi bir şey, yəni yoxdur. O ayrı məsələ. Su salmağı məni narahat eləmədi əslində. Əslində onlar bilmirdim. Orası su salmayıbdı. Restoranlarda quru verirlər. Onu mən də sevmirəm. Burada mən xüsusi sos hazırlamışdım. Sirkə, limon, bir də nə idi o? Nar şərabı. Ondan sos hazırlamışdım. Fikrim 50-50-dir. O O deyil, su deyil. tam olur. Yəni bu şəxsi fikrimdir bu göbələyin. Bu bankada olan. Yetəri qədər tam olur. Onun suyu, mayes, onsuz da yetəri qədər belə ədiyyatı Suyu süzməmişdin ki. Yeməm yanlış. Süzə bilərik suyunu, amma yəni siz deyib ki, bunu hazırlamışam, buna məncə ehtiyac yox idi. Kaş ki quru olsaydı və eyni boyda da səliqəli doğranmış olsaydı daha gözəl görünərdi. Yəni demək istədiyin sos vurmasaymış Yəni bu keşke. lazım deyildi də, bu ona çox acılıq və bir də sulu. Mən acılığı yox. Yəni bir-birinə bu tərəvəzlər heç bir-birinə uyum Sosu dad olaraq bəyəndim. Yox, Sos dad olaraq bəyəndim. Yəni olmağı məni narahat eləmədi. Prosta o acılıq məni çox narahat elədi. Yəni sosun özü, öz dadı tərəvəzləri əslində qəşəng eləyib. Tərəvəzlər hamısı yəni bu salatın şeyi belədir də, yəni ki içində eyni içeriği boyda belədir. olmalıdır. Mən gələ-gələ özüm şəxsən öz bişirdiyimi qoydum bir qırağa. Bura gələ-gələ menu təqdim olunandan sonra özüm belə YouTube-da oturub videolara baxdım. Doğrudan da. Yəni orada belə hamısı eyni miqdarda doğrulmuş. Hə, biraz iridir biraz. Yemək narahat olur. Yeyim çox danışdınız. Buyurun Meyhan xanım. Salat barədə bir şeylərinizi bölüşün. Mən salatı bəyənmədim. Nəyə görə? Çox nüanslarım var bəyənməmək üçün. Bir, çox özənsizdir, çox səliqəsizdir. Yəni çox asan. Yəni mən bu salatı menyuda eşidəndə də və indi görəndə də bir daha əmin oldum. Yəni bu salatı biz adi evə qonaq gələndə yox, özümüz üçün, öz rəfiqələrimiz üçün yığışanda tez bazar düzəltdiyimiz bir salatdır. Yəni bu qonaq qabağına çıxarılacaq bir salat deyil. Yenə acıdır. Hətta tam yeyə bilmədim və göbələk qətiyyən sevmirəm. Heç toxunmadım belə. Və bunu məncə sirkəsi çox olub. Mən elə düşünürəm. Hə, Nar şərab da vurub deyəsən. çox belə sirkənin tamını daha çox hiss elədim mən. Belə özənsiz bir salat. Mənim fikrimi soruşursa mən öz qonağıma bu salatdan vermirəm. Nə edeyim ki, onu restoranda verirlər, toyda verirlər. Onun mənə dəxli yoxdur. Hamının öz bir fikri Yəni. var. Restoranda belə təqdim edəndə altına bir kahı falan qoyurlar, yanına Eynən. bir dekor qoyurlar. Yəqin ki, Aytən xanım da sunum eləməyi onu nəzərdə tutur ki, yəni Hə, yəni biraz hardasa. özən göstərməkdən söhbət gedir. Ola bilər ki, bu bankada olan göbələyin suyu da ora qarışıb. O da ola bilər ki, hə. Mən evdə eləyirəm. Bir sirkənin dadı da oradan gəlmiş ola bilər. Yəni o suyu dəyişsəydi, biraz Yolda qurutsaydı. gələndə də baxdım, öz tərifimi qoydum bir qıraya ki, bəlkə mən eləyirəm. Amma yolda gələndə də baxdım, mən orada sirkə görmədim. Spesifik dadı iyisi olur. İyi də biraz Bu narahat sadəcə belə edicidir. olur bir-birinə. Bu elə bir fayda elə şey olur. Sən də bitirib deyirsən, o da deyir. Bəli. İndi məsələ udmaq üçün bu sözləri deyir. Elə şey olur. Bir də olar bir şey. Bəlkə olur. Özü bir amud deyəcəm. Yenə də söz fikirlərimi deyirəm. Eyni sunum deyil Nigar. Bax görəcəksən. Bunu yaxmağın görürsən sən. Bunu görürsən. Baxın görürəm. Hə, sənin çikli qabların kimi görünür. Allah, sən tükürüyü məndə İstədən yaşamam. qaldırırdın belə bütün yaxmalarını. Sən tükürüyü məndə yaşamam da iyrənclik olmayıb. Tük bir də yeməkdə çıxdı, sən İki dənə yeməkdəydi. İki dənə süfrə üstünə Digəri süfrədə idi. Biri yeməkdə idi, biri süfrədə. Ola bilər. Bir dənə Yaddan deyirəm çıxdı. çıxdı da, bir dənə həmin momentdə çıxdı, qutardı. Ondan sonra nə Daha bilər fikir verməmiş, bəlkə də yenə var idi içində. Bu gün Məsih xanımı heç aktiv görmədik. Heç bir yeməkdə Sağ olsunlar. Eynən. Verirəm sən ya gəlmə. menünü çox bəyənibsiz, ya yeməkləri çox bəyənibsiz, ya nəsə. Heç aktiv görmədiniz bu gün. O Gəlmir adam stola var. Nə var? Dedik İstanbulda, Əzmanda bu və ikinci bölmədə. Bildim də, indi yeyə gör yanlış dadı gəlir. Rəngi olur, yəni üstü qızarır. Qapqara olur. Niyə gör yanlış dadı? Rəşbər. Ya mən yeyirəm, şu an hamısı eynidir. Üstünün bir tərəfin rəngi oldu, yanlış dadı yox. Keçən də belə düşünmüşdüm yəni. Yanlış tamın Tam Çox var, az da gəlir. az. Hə. gəlir. Məncə də azca var, Az çox deyil, var. yalan deməyim. Amma yəni İyi yoxdur Ha, ümumiyyətcə. İyi yoxdur. Mən İyi çox olmaz. O istəmirəm. da kremanlı, Hiss vanillidir. Acılıq Vanilli aşağıda Bunun acılıq var. arasına nə atmısan? Vanil var içində, onu öldürüb onu yeyirəm. Vanil kremdə.
Hədə krem o Hə, su. iyi hiss eləmədim. Limon o səsin yəndə hə acı hiss edirəm. Dad, hə, dad, acılıq dadı var. Görüntü deyil. Yanıqdır. Ancaq belə sığırıb yemək olar. Məsxam cavab vermək istəyirsiniz? Necədir desert? Bəyəndiniz? Bir məsxamı axıra saxlamaq istəyirəm mən. Məncə də Bir var, iki dənə var. sual verəcəm məsxama. Ayşə xanım buyurun. Əsas yanıqlıqla bağlı Onun içində şərbət olur. zəhmət olsun. Sual vermək istəyirəm. Yox, Bilmirəm nə anlatmaq. Bu südlə istadılır. Sadəcə şərbət olmur amma. Bunun peçenyası o yanıq görüntüsü niyə olur? Çünki peçenya xırt-xırt peçenya kimi bir şey O alır. hansı kameradır bir dənə olsun. Ya xəmirin türünə görə, belə elə bir gördü də indi videoda görəsiz. Elə bir şeydən belə necə deyir, şey o necə o xırtıldayan peçenya necə o şirəli. Elə bir şey alınır. Onu sonradan isladırsan şeylə, südlə. Təzədən qaymaq südlə isladıram. O da nazik bir şey alınır deyə bir peçenya kimi də. Rəngi keçən dəfə belə idi, indi də belə alındı yəni. Belə bir şey deyim. Buyurun. Birinci növbədə çay sifrəsi olaraq mən bu görüntünü qətiyyən özənsiz görürəm. Yəni səliqəsiz görürəm bu belə bir çaşkanın qoyulmağını. Yəni bu belə dost tanış gələndə falan belə özümüz oturanda, bizim televizor baxanda görə bilərik, amma məncə belə bir veriliş üçün nəlbəksiz bir çaşka qoymağı qəşəng görünür. İndi onlar buna cavab verirəm. Bu mənim servisimin şeyidir, çaşkası və servis belə sunulubdur deyə. İndi söylədi, amma veriliş uyğun, Demək yəni servis də dəyişə belədir. bilərsən. Şirniyyatın ümumi sunum, yəni bizə belə deyək, təqdim elədiyi süfrədə qəşəng görünür. Amma alt hissəsini belə vilka ilə qaldırdım ki, baxın, məndə var. Səliqəsiz görüntüdə olsa göstərim, bu yanmış haldır. Düzdür, nə qədər Əfrizə xanım desə ki, yanmayıb, amma məncə belə olmamalıdır. Yəni ən azından mən restoranda bu şirniyyatı yesəm, altında bu qaranlığı görsəm, mütləq şəkildə çağıraram ki, yəni bu yanıb. Yəni nə qədər mənə orada sübut eləməyə çalışsalar da mənim üçün bu desert gedir. Bir də düşünürəm, bilmirəm bunun tamını necədir dadı, yəni desertin. Çünki heç vaxt yeməmişəm. Yeganə bəyəndiyim bu fıstıqlar oldu. Şirinliyi falan da çox yoxdur da. Yəni bir dadında bir şirinlik olsun. Bir dənə vanilin tamını hiss elədim. Yanıq tamı gəlmir. Bir dənə də fıstıq. Yəni fikrim belə də yəni. Yəni görüntüyə görə bəyənmədim. Birinci biraz yaxşı şeylərdən danışım ki, çay çox dadlıydı, çox bəyəndim. Amma çayın təqdimatı belə olmalı deyil deyə düşünürəm. Ən azından bir nərbəkisi olar və ya ümumiyyətlə belə çaşka məncə Bayaq verdiyim cavab. yaxın. Hə, bilirəm, sadəcə olaraq yenə də yəni ən azından görmüşük ki, yəni çaşkada vermirlər, versələr fincanda, hə, fincanda vermirlər və belə Bir də deyim, ən bu azından süfrəyə belə uyğun, bu belə deyim, məndə zaten çox, məndə 2 dənədir servis. Bunun tam hər şey olduğu üçün, su qabı filan, stola masaya bunu uyğun görürüm. Bu da bunun dəstiyidir. Buna mən götürüb başqa bir servisini istəmədim, gümüş rəngli. Yox, kristal stakan olsa məsələn o servisinə əlaqəsi Mən yoxdur. elə Çox dənədir, Mən bir fərqli bir şey hə, qoymuşdum. Stəkanım ayrıydı, mən Mən özümdə. fərqli istəmədim. Dedim Stəkanlarım ayrıydı, sizə Düşündüm qoyduğum ki, bunu qablar belə ayrıydı. çıxardıblarsa demək belə sunurlar. Yəni, məncə Demək ala ki, bilərdi. belə bir şey. Yox, almaq deyil bu söhbət. Düşündüm ki, yəni bu boyda böyük bir servisin, bu 12-lik servisdir. Əgər çaşkası belə, fincanı belə verilirsə, düşünüblərsə, demək ki, bu belə düşünülüb də. Mən durub bunun altına, hə, bəli, düzdür, şey rəngdə bir şey qoya bilərdim, amma düşündüm ki, demək ki, yoxdur ki. Nə ən azından yəni bu olmasa belə, bu servis olmasa belə mən düşünürəm ki, biraz qonaq qarşısında deyim, qoyulacaq bir də fincan. səbəb niyə bunu qoydum. Biz əvvəlki qonaqlıqlarda hər dəqiqə ikinci stəkan çay, mən özüm şəxsən ikinci stəkan çay istədiyim üçün elə bir doymurdum, bu tez bitirdi deyə. Dedim ki, bu fincan böyükdür, daha rahat olar. Doyunca çay içərlər, şirniyyatımın həcmi də böyük olduğu üçün. Və bu boyda bir fincan zaten altın nərbəki istifadə olunmur. O armudu və krustal stəkan üçün. Fərqli yanaşma da ola bilər, amma indi desertə keçmək istəyirəm. Mən deserti bəyənmədim. Bizə əslində demişdilər ki, yanma olmuşdu deyə. Normal olaraq mən də, yəni mən tam belə belə eləyəndə, yox, ümumiyyətlə belə eləyəndə belə, məsələn görsənir də, ona görə belə baxdım, qaldırıb baxmamışdım ayətən deyənə qədər. Qaldırıb baxandan sonra gördüm ki, altı daha çox yanma kimidir, amma dadını hiss eləmədim, yalan deməyim. Bir də ən azından mən hiss eləmədim. Açıqlama verim.
Zaten çəkilişdə də rənginə görə dedi yanıqdır. Taxta peçenya kim görüntüsü olur. Yəni bunu bişirəndə də mən baxdım YouTube-da belə idi. Yəni demirəm bu qədər qara idi. Onlar da biraz ağ idi, amma yanmaq deyildi. O dərəcəsini qoymuşam. Sadəcə bilmirəm peçin biraz daha üstü, o nazik qatı çox qızardır. Çünki yanıq dadı yoxdur. Mən özüm də şəxsən onun dadına baxdım ki, peçenya nazik olur deyə çox. İstərsəz rəngi yəqin ki dəyişir, biskvit deyil. Mən Rəsul bəy mənə deyəndə ki, bəlkə təzədən bişirsə bu yanıq bax elə bir. Yəni dadına baxdım ki, yanıq dadı gəlmədiyi üçün ehtiyac görmədim. Çünki ikincini də zaten yenə eləsəydim, eyni dərəcə ilə, eyni şeylə eyni cür alınacaqdı. Amma rəngi belə alındı. Hə, ola bilər görüntüsündə, yəni dediyim kimi biraz bu görüntü xoş gəlmir təbii ki, amma yəni mən yenə deyirəm, acılıq hiss eləmədiyim üçün, yəni məni narahat eləmədi. Mən ümumiyyətlə desertin dadını bəyənmədim. Nəyə görə? Məsələn, mən antifıstığı əslində xoşlayıram, amma məncə elə bir içərisində çoxdumu, yenə diridir. Biraz çox eləmişdim ki, hə, sanki elə bir mən ancaq antifıstığı yedim də, yəni elə bir hiss aldım. Şirinliyi nə qədər olmalıdır bilmirəm. Mən ümumiyyətlə desertlər çox desert sevən deyiləm, onsuz da çox nadir, çox dadlı olan bir desert sevirəm deyə bunu da bəyənmədim. Yəni bilmirəm ki, hamısının uyumu mən ümumiyyətlə bəyənmədim. Yəni kardelen desertini bəyənmədim. Yəni belə. Burada ağ tük var. Burada. Və ümumiyyətcə bəyənmədim. Cimbəxtdir çoxdur. Bəlkə kakosun özünün toz olur. Düz deyirsən, ola bilər, baxın. Hə, kakos imiş. Hə, Yox, biraz qorxmaq istədim səni. qaydım. Biraz Əfruzədən qorxmaq istədim. Tük falan yoxdur. Mən onu tüklə qorxudan Mən sadəcə bu desertdə kakos dadını çox sevdim. Başqa bir də mənim ağız dadıma yanıq tərəfi, yəni hiss elədim, acılıq var idi. Yəni yanığı hiss elədim mən. Bir dənə kakosu bəyəndim və qızların da fikrinə qoşuluram. Yəni bu deyirsən servisin belədir, amma servisi dəyişə bilərdin. Burada heç bir qəbahət yoxdur və yaxud da başqa bir stəkan da seçə bilərdin. Şərt deyil, gümüşü və ya qızılı olsun. Yəni bu stəkan, fincan daha doğrusu, bunu elə biz öz rəfiqələrimiz evə gələndə, yəni onlara servis edirik. Yəni özənilmirik. Hə, amma bu verilişdir də canım. Yəni bu rəsmi bir verilişdir və xahiş edirəm bu verilişi ciddiyə alaq. Bəyənmədim. Məsələn, buyurun desert barədə fikirlərinizi verirsiniz. Desert barədə ilk öncə onu demək istəyirəm ki, mən çox şirin sevirəm. Yəni bir şey ya şirin çox yeyirəm, ya da yemirəm. Yəni hamı bilir ki, mən şirin çay belə 6-7 qaşıq biskvit tökürəm. Ona görə mənə görə şəkər toz tökürəm. Ona görə mənim üçün çox az idi şirinisi. Bir onu bəyənmədim. Daha sonra burada məndə də yanıq hissə çoxdur və tam hiss elədim. İyi hiss eləmədim, yalan deyə bilmərəm. Ətir qəti sürətdə yox idi, amma dad hiss elədim. Ona görə yemədim. Daha sonra bir də biraz çox palçıq kimi gəldi mənə. Onu da sevmədim. Su olur, su. Hə, məsələn mən xoşlamıram elə. O da kullandı. Hə, belə çox palçıq kimi olmağı məni narahat elədi. Əsas o dadı aldım, yanıq dadını. Düşünürəm ki, əslində üstünü qaşıyıb o yanmış hissəsini götürsəydi, bəlkə o dad hiss olunmazdı heç. Yəni onu qaşımaq olardı əslində. Yox, həyatım zaten çox nazikdir. İndi görərsiniz. O ya qaşımaq mümkün deyil. Peçenya. Elə düşünürəm. Ancaq yenidən bişirəm. Biskvit deyil. Ya da yenidən. Ya yenidən bişirsəm yenə elə alınacaq. Yox, dərəcəsini az qoyub izləyib baxardın da. Yəni resepti var da 20 dəqiqə 175. Yox, 20 dəqiqə hər sobaya aid deyil. Məsələn, mən sobam görsəm başım çıxmırdı, mən də ötürürəm. Mən yəni bir də bu şirinin barəsində. Amma evdə həmincə bişirirəm, elə alınmır məsələn. Hə, bəlkə də yəni bu şirniyyat sırf belə olmalıdır. Şirnisi az olmalıdır. Şirniyə görə deyəcəm. Hə, amma mən onu məsələn mənə görə azdır şirnisi. Hə, sən daha belə Trilliçə məsələn necə olur? Ha, bu da trilliçə kimi. Mən də onu demək istəyirəm ki, trilliçə kimi olmalıdır. Yəni bu palçıq deyir sizə. Yəni bunun normalı bu. Onu demirəm, o şirinisi. Yox, mən şirin. Yox, bu palçıq kimisinin ölçüsünə görə deyirəm. Kardelen ilk dəfə deyirəm. Hə, mən də ilk dəfə deyirəm. Nə görüntüsünü bilmirdim, nə dadını. Amma yəni o şirinin az olmağı məsələn mənim xoşuma gəlmir necə. Ya çox şirin olsun, ya heç olmasın. Yəni belə bir şey. Ona görə deserti mən bəyənmədim.
Hətta stakan məsələsinə gələndə də fincan məsələsinə eyni şəkildə qoşuluram. Daha fərqli, adi, sadə ağ fincan da istifadə etmək olardı. Altında nəlbəkisinin. İlk görəndə belə biraz qəribə oldu, amma yenə də. Bu qədər. Ümumi sonda, yəni desert bəyənilmədi? Yox. Heç bəyənmədiniz? Xalça təsir edəcək bu da. Bəs hazırlıq prosesində Əfruzə xanım demişdi ki, o sadəcə belə bir imaj yaradır. Yəni belə özünü belə bir personaj kimi tanıtmaq istəyir ki, yəni şou proqramda maraqlı, yadda qalan olsun. Nə gözəl. Bunu alındıra bilirəmsə lap çox gözəl. Yəni haqlı, haqsız irad bildirməkdən söhbət gedir. Sizcə yəni sizin personaj yaradıram. Həm də yəni nə fikirləşirəmsə onu deyirəm. İndi mən bilmək istəyirəm ki, sizcə bu yaratdığınız personaja görə bəyənmədiniz, yeməyi, deserti, yoxsa Mən ümumiyyətlə heç bir qonaqlıqda personaja görə nəyisə qiymətləndirmirəm. Bəyənmirəm. Bu qədər. Amma Yəni mənim nəyisə bacarmamağım bu o demək deyil ki, mənim ağız dadım pis gündədir. Yəni xeyr. Mənim çox gözəl ağız dadım var. Mən hər şeyi yemirəm, seçirəm yediklərimi və çox gözəl də bilirəm ki, nəyin tamı, nəyin dadı necə olur. Və buna görə də qiymətləndirməmi eləyirəm. Mən indi bilmək istəyirdim ki, bu yəni heç nəyi bəyənməməlisiz. Yəni bu evdə ana yeməyi də bəyənmədiniz, bu supu biraz bəyənmişdiniz. Əzizim, yəni heç nəyi bəyənməzsiniz. Burada 4 nəfər var. 4-ü də bəyənməyib mən bəyənmədiyim şey. Tək mən bəyənməməzlik eləməmişəm. Ümumi deyirəm, yəni bəli, yəni sən özün belə bəyənməmisən. yəni mən biz bu obraza görə deyil. Obraza görə deyil yəni bu, sadəcə pişməmişdi. Məsəl üçün mən şorbanı məndə daha aşağı idi. Düşünürdüm ki, yəni adi şorbada tərəvəz doğrayıb atacaq ora. Yəni elə düşünmüşdüm də. Amma şorba mənim yəni gözləntimin üstündə idi. Çox qəşəng idi. Yəni o elə yandıran olmasaydı mən onun hamısını yeyərdim. Çox dadlı idi. Yəni heç mən düşündüyüm kimidir və mən onda düşündüm ki, bu şorba əgər bu qədər dadlı eləyibsə, indi onun yandırmaq mövzusunu çıxmaq şərti ilə də dedim ki, yəqin digər yeməklər də qəşəng dadlı olacaq. Amma olmadı. Amma birincidən elə düşünmüşdüm. Növbət. Ya hətta xalımı belə artıq 5 üstünə qoymuşdum ki, hətta 5-dən az olacaq deyirsiniz indi. Yox, 5 üstünə qoymuşdum ki, yox, hələ 5-də dayandı. Məndən söz alma. Yox, maraqlı gəldi. Yox, mən üstə qoymuşdum ki, yəqin ki, bundan sonrası çox yaxşı, çünki süfrəni də bəyəndim. Bəs orada şorbanı da bəyəndim. Dedim ki, yəqin bu arxa-arxaya çox yaxşı gələcək. Orada mən xalq avtomatik beynimdə qaldırmışdım. Ya mən açıq danışıram, nəticə odur. Amma yəni belə çox aqressiv bəzən oluram, nəsə bir obrazda girirəm üçün güzel. Yəni heç kimə pis eləmirəm, götürmüşəm özüm üçün. Yarışıram da. Necə lazım. Bundan əvvəlki evlərlə bu müqayisə eləsək bəs, bundan öncə getdiyimiz iki xanımın evi ilə buranı müqayisə eləsək. Nə, yeməyin yoxsa ümumi? Ümumi necə deyim? Yemək barəsində. Aytən xanımın, Nigar xanımın. Hətta nəyimi başa düşmürəm o şeyi. Nəyimi sənəm? Ümumi qarşılanmadan olsun. Qarşılanma, yemək və Qarşılanma əla. bəli. Davranış, qarşılanma bir yerdə nəzərdə tuturam. Səhərdən Əfruzə hər şeyi deyirəm ki, məsələn mən bunu bəyənmirəm. Aha. Əfruzə mənə digər verilişlərdə daha aqressivdir bəyənmədiyim şeyə görə, amma öz verilişində yəni necə deyirəm, okeydə, yəni normal olaraq qulaq asır. Bu çox yaxşı bir şeydir. Aqressiya göstərmir. Digər verilişlərdə amma biraz daha çox aqressiya görürdük. Sən bunu belə eləyərsən, o olmur da yəni. Mən də elə eləməyəcəm, hə. Yəni bu davranış çox önəmlidir. Qarşılama çox önəmlidir. Abrıma bükülmüşəm ki, Hə, çox önəmlidir. Yəni o həyəcanı, o stresi, əsəbini bizə yansıtmır. Bəli, Məsih xanımın da demək istədiyi ki, mən də istədiyim ki, Məsih xanımın da demək istədiyi o idi ki, yəni biz sənin evə qonaq gəlmişik, irad bildirəndə, yəni bu qədər aqressiya ilə qarşılamağa ehtiyac yoxdur. Ona görə hal-hazırda sizi bəyənir. Hə, o barədə çox bəyənirəm. Süfrəni çox bəyəndim. Ürəyim açıldı süfrəyə baxanda. Çox qəşəngdir. Şorbanı yeyəndə də artıq yüksəlmişdim. Yəni əməlli. Deyirdim ki, bunun arxası qəşəng gəlir. Amma artıq salatdan Siz bu niyə görə dedim? Daha əvvəl Nigar xanımın və Aytən xanımın evində Məsih xanım bu detallara çox fikir vermişdi ki, Aytəndə məsələn mən yeməkləri çox bəyənmişdim. Yox, qarşılanma, davranış falan mövzusunda Nigar xanım Yox, bəyənmədim. ona görə burada mən yaz, supu yedim, salatı yedim, şirniyyat dadlıydı. 6 da verdim də nə var mən, nə istəyirsiniz məndən? yox, sırf davranış mövzusuna ona görə Aytən özündə aqressiv deyildi. Aytənin özündə də. Amma yəni qarşılaması çox yaxşı idi. Mən ondan mənfi bir enerji almadım. Yəni sıxılmadım, darıxmadım, elə də. Gözəl qarşıladı. Aqressiyası düz deyə ağladı, elədi. O normal olan bir şeydir. Hamımız həyəcanlı ola bilər. Aytəndə aqressiya yox idi. Aytəndə özü gərgin idi. O bizə yansımışdı. Amma Nigarda aqressiya dəhşət çox idi. Nigar çox aqressiv idi. Yəni deyir, o bitirdi cümləsini siz davam edirsiniz. Bəli. Burdadır deyə bilir zaten. Dedim birdən ağzına Mən çıxarsın. aqressivliyim başlanğıca var idi. Normal olaraq da, yəni mən özüm o bir dənə mən bitirim soramda. Mən
zaten verilişdən sonra da Nigar dedim ki, Nigar sənin evdə qonaq gəliblərsə, yəni belə olmamalısan. İstəyir yəni evə düşmənin Nə olur gəlsin. olsun. Yəni həmişə böyüklərdən nə eşitmişik? Evə düşmanın belə gəlsə, yəni gözəl Normal qarşılamalısan. Amma Nigarda çox aqressiv. Mən Əpruzədə isə çox gözəl, çox fərah, çox relaks, yəni ləzzət elədi. Bəlkə də ona görə biz kimsə gərilmədən normal davam eləmişik. Belə marit olmuşuq. Birincisi, mən onsuz da Əpruzə həmişə öz deyirəm. Mən çox vecsiz insanam. Ya çox belə duyğularım. Mən də duyğularım çox şeydən deyirəm. Dedim mən Ona görə. Ay Allah. Bunu Mən dəfələrlə özümdən bir dəqiqədə bu Emin Bayaqda mən o ikinci bu vecsiz ən azından neçə il dostuq. Yəni vecsizlik başqa şeydir, məsuliyyətsizlik də başqa şeydir. Bu verilişdən də əvvəl, yəni ki, bu gündən də öncə, yəni bunu dəfələrlə deyir ki, vecinə deyil filan. Sadəcə olaraq mən emosional biri deyiləm. Bu vecsizlik deyil. Maksimum yeməklər ola bilər, dadsız olsun, pişməsin və s. yansın ilahi, amma sonuç olaraq deyirdim ki, ana yemək çatdırmadım, onda vecsizlikdir, yəni qabağınıza yemək qoymasam. Bu vecsizlik deyil, sadəcə olaraq mən sizin qədər, yəni Nigar və Aytən qədər emosional deyiləm və necə deyirlər, bugün də mənim evimdəsiz, özümdə gərgin olmaq istəmədim, həm də ki, qonaqlara bunu yansıtmağa haqqım yoxdur, çünki bura gəlmişik, yəni yığışaq, deyək, gülək, əylənək, ola bilər biraz kaos, amma yəni bu vecsizlik deyil. Bunun hər dəqiqə mənə belə vecsizsən demir, mən heç də vecsiz biri deyiləm. Yox, mən düşünürəm relaks biridir. Sözlərim Daha sakit birisən. Bəli, söz səbirliyəm, daha soyuqqanlıyam və ona görə çalışıram ki, davranış Əslində gözəldir. Nə yaxşı ki, yəni elə vecsizliklə soyuqqanlılığı və ya emosiyalar tam başqa şeylərdir. Vecsiz edisi elə bir mənə dünya eləm vecimə deyil. Üzr istəyirəm, vecsiz mənasını demədim. mən Sadəcə də sən demirəm. soyuqqanlı o həmişə özün də özünə dediyin üçün deyirəm ki, Bildim də, o söz fərqlidir. Bu dünən də qrupda bu söhbət gedib yenə ki, buna vecinə deyil. Yəni vecim olmasa ki, bazarlıq edib gün durub 5 saat yemək bişirməzdi. O vecsizlikdir. Sadəcə emosiyalar mən normal səbirlə qulaq asıram və fikirlər dinləyirəm və çalışıram ki, ola bilər bu günləri məndə də vardı belə gərginlik, həyəcan normal olaraq, çünki qonaq qarşısan, yemək bişirirsən, amma yəni maksimum şəkildə çalışdım ki, onu sizə yansıtmayım, yəni qonaqlarıma. Bu qədər. Bu vecsiz söhbət deyirəm. Məsələn, indi hal-hazırda artıq 3-cü belə deyək də qonaqlıqda biz oluruq. Mən sadəcə birinci idim qonaqlıqda və düşünmürəm ki, pis qarşıladım. Gərginliyimdə hər şey çox birinci idi. Verilişin ilki olmaqda ayrı bir həyəcan tələb eləyir. Necə olacaq, necə davranış olacaq, yemək necə olacaq, prosedur necə olacaq, çəkiliş necə olacaq, hər şeyin bir ayrı bir həyəcanı. Məsələn, ikinci, üçüncü, hətta 4-5 düşünürəm ki, daha belə sakit keçəcək. Çünki artıq bilirsiniz də, yəni məsələn, kadr sağdan götürülür, soldan götürülür, süfrədə nələr çox baxılır, nələr çox bəyənilir, yeməyin tamında kim nələri sevir, kim sevmir məsəl üçün. Mən ona düşünürəm ki, mənim evimdəki gərginlik ilk olduğum üçün idi, amma düşünmürəm, emosional qəti məncə deyildim. Orada bir ağlama bir belə deyək hissəsi oldu. O da ki, süfrədə olan qüsurla bağlı idi. Ona görə pis olmuşdum. Bu qədər. Bu qarşılama mövzusunda Məsih xanım səni nəzərdə tutsun deyə demirdi. Zaten bundan əvvəlki evlər deyəndə onun Nigar xanıma irad bildirmişdi ki, aqressiv yanaşırsan qonaqlarda. Ona görə burada isə çox bəyəndiyini dedi. Abu havanı və qarşılamanı, qonaqpərvər olmağını onun nəzərinizə çatdırmaq istəyirdim ki, yəni digər evlərlə fərqini izah eləsin. Tamamilə mənə elə gəlir ki, sizdən deyil. Nigar xanım buyursun, fikirlərini desin. Birincisi mənə dostlarım zaten məni bilirlər ki, mən emosional bir insanam və hisslərimi çox bastıra bilən bir insan deyiləm. Və nəzərə alsaz ki, məni psixoloji olaraq o qədər üstümə gəlinirdi ki, Nigar heç də pişirə bilməyəcək, Nigar bizi ac saxlayacaq. Normal olaraq ev ekstra, onsuz da zaten insan nə qədər öz bütün gördüyün dostları deyə yeri gəlsə, yəni hər şeyimizi birimiz bilirik də, amma yəni belə bir situasiya ilk dəfə də yaşayırıq deyənə. Ona görə normal olaraq gərginliyim daha ekstra çox idi. Hətta sən demişdin, yəni yeməyə o qədər odaqlanmışdım ki, yəni söhbət hansı mən çox danışan insanam, amma söhbət belə eləyə bilmirdim ki, odağımı ora vermişdim. Diqqətimi ora vermişdim. Heç səndən də çox söhbət eləyə bilmirdim.
İlk başlar bir başlayana qədər çox gərgin idim və gələr-gəlməz doğrudan adı başa düşür ki, məsələn bundan sonra məndə süfrə kimdə necə olur olsun, necə başlasam. Yəni mən gəlib bu süfrədə və yaxud nədəsə şey çox kub taxmaram da. Yəni mənim üçün əsas yemək və sunumu, əziyyəti önə şey eləyərəm, alaram. Süfrə bəyənilmədi deyə. Yox, süfrə ona görə yox. Mən düşünmürəm ki, mənim süfrəm, yəni ən azından onu izləyicilər də görəcək. Mən düşünürəm ki, mən yola verməmişdim. Sadəcə bunların gözləntiləri, dostlarımın gözləntiləri, yəqin oradan şey normalda stol dekorasiyalarında deyirlər, buradan aşağı gül axmazladı. Yəqin elə fərqliliklər zətlər gözləyirdilər. Yəni o dərəcə fərqlilik yaratmağı düşünmədim ki, bir də mənim stolum da balacaydı. Çox bastırıq eləməməyə çalışmışdım. Nəysə bu mənim indi şeyim getmirdi. Yəni mən ümumiyyətlə öz şey olaraq izah eləmək istəyirəm ki, normal olaraq gərgin idim. Amma sonradan artıq açılışdıq. Açılışandan sonra yeməklərin artıq birinə fikir bildirib davamı gedəndən sonra artıq rahatlamışdım. Əksinə gülürdüm, danışırdım. Məsəl gərginliyi falan var idi. Ona qalsa mən heç demirəm ki, Məsi niyə belə eləyir? Məsi biz belə tanımamışıq. Məsi sakit idi, belə çıxdı. Amma hamı əvvəldən bilirdi ki, Məsiyə şoka düşürlər ki, Məsi axı sakit idi. Məsi sakit idi. Necə Məsinin içində nə var? Yəni zarafatı da olsa deyirik də. Amma mən onsuz da əvvəldən bilirlər ki, mən emosional bir insanam. Mən hisslərimi çox yaşayan insanam da. Yəni neynim artist deyə bilmirəm də, belə qala bilmirəm. Yəni onda da həmin an çox üstümə gəlinirdi. Dekor da ən çox da süfrə dekorasiyası da çox deyildi deyə. Normal olaraq gərginliyim ekstra çox idi. Düzgündürmü? Düzgün deyil. Sadəcə bu xasiyyətdir. Yəni mən bunu dəyişə bilmirəm. 27 yaşıma çatmışam, dəyişə bilməmişəm. Neynim maksimum bastırmağa çalışdım. Daha sonra da gərginliyimi azaltmağa çalışdım. Təklif edir ki, növbəti ilə qonaq gələndə inşallah bunları düzəldəsən. Desert barədə ümumi fikirlərimi deyim ki, desert mənə görə çox nə pisdir, nə yaxşıdır, ortadır. Əvvəlcə dadını bilmədiyim üçün çox bunun barədə bir fikir deyə bilməyəcəm. Mənə görə bəlkə də belə olmalıdır. Mənə görə fıstığı biraz çoxdur. Yox, mən özüm bol eləmişdim. Daha bilərəkdən olsun bəli. Əslində bunun necə olacağını bilmirəm. Ona görə yəni bununla bağlı bir şey deyə bilmərəm. Nə çox şirin, nə çox sadə, orta bir desertdir. Bunda onun bayaq həmkarlarım da dedilər ki, şirini tam deyil elədir. Qaymaqlı can ətindən sonra dedim ağır olar, düzdür onu da yeyə bilməmişdim, pişməmişdi deyə. Düşünmüşdüm o dadda olacaq, onu yeyəsiz, tıxanasız, belə deyək də, o toxulaşarsız. Ona görə daha belə hafif, yüngül, südlü bir şeydir ki, həzmə kömək eləsin. Hər şey siz düşünər elə. Xanımlar fincanları Kaş adını da düşünsəydin Əfruzə. Acını da kaş düşünsəydin. Nə üçün? O acılardan problem yox deyil. Acılardan sonra yaxşı gəlir. Acı da metabolizmanı hızlandırır. Havalar soyuq keçirdi. Fincanları bəyənmədi xanımlar. Fincanlarla bağlı mən bir şey deməyəcəm. Zaten mən getdim özümə bunda süzdüm çayı. Siz daha sadəsini sevirsiniz. Mən çayı görəndə görmək istəyirəm, içdiyim çayın rəngini görmək istəyirəm. Ona görə belə seçdim. Verdim, servisi. Onu özüm dəyişdim yəni. Belə. Desert servisi qutardı. Hamı desertlə bağlı fikirlərini dedi. Keçirik qiymətləndirməyə. Hal-hazırda qiymətləndirmə mərhələsidir. Görək xanımlar Əfruzə xanıma nə qədər qiymət verəcək. Hazır olan var aranızda? Nəzərinizə yazıb sürülür. 10 xallıq sistemlə səs veririk. Heç kimin xalını görmür hal-hazırda. Gizlədirik yazdıqdan sonra. Məsələn bitirmədiniz? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 mu? 5-ə kimi saysan məsələn. Meyxan buyurun. Əpişqa, sənə 5 verirəm. Nəyə görə? Qoy bunu da deyim. 2 xal süfrənin bəzəyi və ən əsas təmizliyi. 2 xal bizi gözəl qarşılamağı və mənə pozitiv, yəni o qədər belə xoş qarşıladı ki, yəni gördüyünüz kimi veriliş boyu səsim çıxmadı, belə sakit oturmuşdum. Bir xalı isə sup idi, acılığının çıxma şərti ilə çox dadlı idi. Qalan heç bir yeməyi bəyənmədiyim üçün onlara xal vermədim. Bu qədər. Təşəkkür edirik. Əpişqa, sənə 6 verirəm. Ancaq çıxdıqlarımı demək istəyirəm. Yeməklər mənə görə acılığı problem deyildi. Amma Süfrə dekorundan. yox, bir də çıxdıqlarımı deyirəm. Yeto.
Nədən çıxmışdım mən? Hə, ana yemək ki, xal ana yeməyindən çıxdım. Salat mənim üçün çox sadə olduğu üçün bir xal ana yeməyin salatdan çıxdım, daha sonra desertdən çıxdım və belə. Təşəkkür edirik. Əlavə demək istədiyiniz nəsə yoxdursa? Yox. Aytən xanım, buyurun. Əpruzə, yəni keçən dəfəki süfrələrdə də deyilmişdi, qiymətləndirmədəki yaxın rəfiqələrimdəndir, bilirsiniz. Hamı yaxın deyil, o heç, amma daha əvvəl tanıdıqlarımdan. Və yəni doğrudan yox. Əpruzədən belə deyim də gözləntim elə yüksək də deyildi. Bilirəm ki, yemək bişirmir, yəni gündəlik həyatında, ona görə gözləntim yüksək də deyildi, amma həqiqətən içlərində yeməklərin, yediklərimin içərisində, yəni sup bir dənə birinci yeməyi, yəni belə deyim də, məsələn tam 2 balsa, mən həmişə əvvəldən demişəm də, qarşılamadır. Hər yeməyə də 2 bal öz beynimdə, öz düşüncəmlə qiymətləndirmə edirəm, süfrə bəzəyi də daxil olmaqla. Digər yeməkləri heç bəyənmədim, birini heç yemədim, birini elə-belə dadına baxdım məsəl üçün. Belə ümumi süfrə bəzəyidir, özüdür. Yəni çox bəyəndim, hər şey yaxşı idi bunlar. Yəni də pozitivliyi, məsələn, Halı göstərək, sonra halı göstərək, ümumi müzakirə eləyək. Əmruzən övü... Yox, doğrudan da, baxın, süfrə bəzəyidir, mənim üçün tam puan 2 balı ora verirəm. Digər, məsələn, özünün, yəni biraz rəfiqələrimdən falan 1 bal, bir də sup və s. əziyyətinə görə 5 bal verirəm. Yəni 5 bal verirəm. Yalandan verməyim də, yəni, məsəl üçün, Nigarda daha çox yemək yedim, nəinki burada. Düzün danışım. Verişin qurmesi. Bütün yeməklərdən xəbər olan ekspertimiz. Buyurun, Məhs xanım. Əpruzənin xətrini mənim üçün ayrıca çox istəyirəm, o ayrı. Onu qoyaq. Hə, deyəndə ciyərimdir, çox istəyirəm xətrini, amma bu bir yarışdır və mən də yarışın qanunlarına uyğun hərəkət edirəm. Zaten əvvəldən də bilirsiniz, həmişə belə eləmişəm. Ona görə mənim bugünkü qonaqlıqda ən çox bəyəndiyim qarşılanma və süfrə tərtibatı oldu, yəni görüntü. Bir də Studiya zəng var şəkil. Bir də şorbanın əgər acı olmasaydı yeyərdim dadını, qalan heç nəyi bəyənmədim. Qalan salat İnşallah ki mən içləməsiz, mən içərdim. yaxşı ki, bəyənirsiniz. Mən 5 demişsə 3 verməliydim, amma sən də ona Çünki bax. Nigarda mən çox yeməyin çoxsun bəyənəm. Mən haqlı tərəfdən verdim də, amma burada heç nə yemədim. Ac qaldım. Amma özünün qonaq qarşılaması və stolda belə gözəl dekor və tərtibatına görə toplu olaraq, yəni mənim balım 3-dür. Mən də 4-ə Mən də 4-ə layiqidim, o da. Sən də söhbət qalıb. Axı mən ac qaldım Aytən. Məndə də. Yox, səndə yox. Buradan danış. Mən Hələ deməyəndə 6 deyirəm ki, Başa sən də digər şeylərə görə 4 deyirsən ki, əslində 4 verəcəkdim. Mənə də dedin ki, əslində 4 verəcəkdim. Demək istəyirəm ki, eyniləşdirirsən beynində. Eyniləşdirmirəm. Xeyr, səndə 4-lük başqa bir şey idi. Bunda 4-lük başqa idi. Sən bundan eyni deyilsən. Səndə ən azından supu bəyənmişdim, salatı bəyənmişdim. Tüt çıxmağı şərti ilə bir də Magnoliya bəyənmişdim. Mən deyirəm 4 niyə vermisiniz? 4 deyirsiniz. Amma 6 vermişəm. Sən mənim ağlımdakını boş ver. Mən sənə 6 vermişəm. Heç. Prosta deyirəm ki, deyirsən ki 4-ə layiq idi də. Yəni Aytəndə bu da. Məsələn, mən Nigarda ac qalmamışdım, yemişdim. Mən o sözü zaten işlətdim burada ki, Nigar yeddə yemək yedim, mən burada heç nə yemədim yəni. Yemək barəsində mən Çox verirsən, bir muz edirlər. Az verirsən. Yaxşı, mənim maraqlıdır ki, mənə maraqlı. Necə rəftar eləsin ki, bunlara yaransın. Hal-hazırda ən maraqlı olan. Mən istəyirəm ki, Əfruzə xanım sizin qiymətlərlə bağlı fikirlərini eşidim. Mən tam razıyam. Kimin ürəyindən necə keçibsə, kim necə dəyərləndirib. 3-ə layiq idi sizə. Məslinin baxışı açısından demək ki 3-ə layiq idim, həm də yemədi. Acı onu rahatsız elədi. Yəni ola bilər ki, ona görə 3 uyğun idi. Biz o boyda tərifdən sonra 10 zat düşünmüşdük. Sən sıvala Mən Aytəndən onu gözləyirdim. Yox, Onun 3 nə yeməmişəm axı. Vicdansızlıq olar. Onda 6 verim, 10 verim. Bundan əvvəlki iştirakçıya. Biz düşünmüşdük ki, Meyin xanım mənə padurqalıq Meyin xanım torpil keçmişdi rəfiqəliyimizin xətrinə. Ona görə biz sən bir şey deyən yoxdur. Bax sıra coşmaq. Aytənə deyirəm, Aytən coşacaq, sən coşmayın. Deyirəm ki, Meyin xanım torpil keçmişdi deyənə rəfiqəliyimizin xətrinə. Düşündük ki, sən də torpil keçib biraz 3 idi, 5 verəcəksən. 3 verərdim, 100% çəkirsən, 3 verərdim, 5 verərdim.
bilmirəm. Yemək bəyənilməmək nə deməkdir? Mən ağzımdan əti çıxartdım, yəni qoydum. Yoxdur amma yəni haqlısan, heç kim yemək Yəni yemək yeməmişəmsə, orada həm də Əfruzəmin digər qonaqlıqlarda mən 5-i ona görə özünün verirəm. dediyi şey nədir? Əsas ac qalmayıb. Baxın, O həmişə edirəm. Bir də əsas ana yeməyin ana yemək. desert önəmli. Sən mən desert də bəyənmədim, ana yeməyi də. Şeydə də, mətbəxdə də mən çəkişdə nə dedim? Dedim böyük danışanda bişirin nəsə mən dedim ki, əsas ac qalmamaqdır. Yəni ki, hə gördüm ki, bəyənilməyib, yeyilməyibdi. Burada nə var ki, nə ola bilər? Yəni məsələn yeyib yeməkləri yeyib bu qiyməti versəydi vicdansızlıq Hə, olardı. əlbəttə, Əlbəttə ki, yeyilmədi. yəni deyərdi ki, yeyib bitirmisən, amma şeydir, bax, qiyməti aşağı. mən göstərim lövhəni. Aha, zəhmət olsun kameraya göstər. Bax, yəni. Bilməm, bunu vermək olar. Süt yoxsa 1 yox. saat 0, Bax, ana yemək 0. Supdan yenə yedim. 2-3 qaşıq yemişəm, yəni halalçılıq Aha. olsun. Məsələn, supu 2 pual, mən hamısına həmişə əvvəldən demişdim, Nigarın evində olanda elə demişdim, yadınızdasa yazmışdım hətta bir böyrə. Nicara süfrə yazmamışdın deyəsən, hə? Nigarın supuna 1 yazmışdım, yox. Süfrəni deyirəm, süfrə. Hə, bax, yazmışdım. Süfrə tamı-tamına çox bəyəndim, fərqlidir, qəşəngdir aurası, qarşılama da onun içinə daxil olmaq. Hətta orada bir snap düzəldib, yəni onları nəzərə alaraq tam puandır məndən. Yəni tam puan deyəndə bölmüşəm də 5-liyə. Deserti, yanığı, görüntüsü və dadını bəyənmədim, görüntüyü də yemədim. Ona görə mənim üçün yəni orada heç bir damcı da belə bəyənmədim deyə 0 idi. Ana yeməyi ümumiyyətlə yemədim, ağzımdan çıxartdığım ət var idi, ona görə 0 idi. Salat da ki çox sadə və səliqəsiz görüntüsü olduğu üçün ən azından öz evimdəki salatla müqayisə edirəm ki, mən orada əziyyətim var idi, ona görə 0 idi. Supu da 1 idi. Yəni normal görmək istəyirsə budur. Hadi qarşılanma süfrəyə daxildir, axı belə olmur. Yox, rəftarı. Yox, ana yeməyinə alın. Yox, süfrə qəşəng olub, özü çobud ola bilər. Okey də, onun içində bir süfrədir, bir də qarşılanmadır, 2 bax. Adam indi başqa cür bölür də. Məsələn, Məsələn, olur orada ana yemək yoxdur, ana yemək hara? Yeməklər 0. Hə, ümumi bütün yemək. Hə, Bir dənə supa 1 vermişəm. Qarşılanma Məsələn, məndə amma hə, ana yemək direkt Belə olmur amma nə? nə olur əslində? Bir dənə Bax, başlayaq. mən bölmüşəm. şey var da. Ay bir də Hərənin öz qiymət cədvəli var. Bir qiymət cədvəli deyirəm də, bir dənə qulaq asın. Əfruzəmanda Birinci belə. qoyulur qabağımıza Sup, sup, aha. qiymət verməlisən. İkinci qoyulur qabağımıza salat, qiymət Mən burada verirəm. ümumi da 3 saat olaraq Bildim də, 3 saat əsas onlarda axı niyə ki, məsələn, salatı Axı heç birini bəyənməmişəm, onun hamısına Hadi 0 mən də verdim. yazmışam da 0. Axı bir dəfəlik 0 verdim də dayanmışsınlar. Bir də 3 saat nəyə yazıram? Qarşılama ilə süfrə mənim üçün, yəni 1 bal süfrədirsə bütöv baldır, qarşılama da əlatısa 2. Yəni qarşılama pis süfrə qəşəng olanda 1 verəcəm. O kişi mən 2 vermişəm. Bu mənim şəxsi fikrimdir, yəni. Yəni sup da 1. Sadəcə gedirəm, artıqlamasına, əziyyətinə verirəm. Bilirəm ki, mətbəxdə olmayan insandır. Yəni bizə görə, bu verilişə görə biraz məsəl üçün nələrsə eləyə bilər. Onlara görə 2 bal da artıq vermişəm. Yəni hər kəsin özünə görə bir xallama sistemi var. Mənimki də var. Məsələn, mənimki də qızlarınkindən fərqlidir. Məsələn, ana yemək mənim üçün direkt 3-dür. Xaldır. Məsələn, mən ana yeməyin üzərində digərlərini formalaşdırırdım. Yəni burada qızlar indi mübahisə edir. Hərənin bir xallandırma sistemi var özünə görə. Məndə də fərqlidir. Görürəm qızlarınkindən baxış açım. Bu süfrəyə, bu yeməklərə sən özün özünə nə qədər xal verərdin? Mən düşünürəm ki, mən olsaydım indi digər yarışmalardan görmüsün, mən biraz daha belə ürəyə açıq verirəm puanları da. Hə, özümə yəqin ki, bu fikirlərlə toplasaq, hardasa 6. Mehin verdiyindən məsəl üçün tam belə mənim üçün ədalətli oldu. Həsən də 6 Mən vermişsən. 60-a, o da 5 verir. Həsən 5 vermişsən. Hə, niyə gəlmişsən? 6. Ya o da niyə? Ən ədalətli onu gördün, yəni. Yox, ən ədalətli özüm olsa da özüm altı olsa, amma mən də həmişə yüksək verən biriyəm də, onu da nəzərə alsaq. Hə, amma mən məsəl üçün məhsə olsaydım bu günləri, yəni əprozə olaraq 6 verirdim də. Məsələn, məhsə olsaydım, vəbşə 2 verərdim. Yaxşı. Sağ olsun. Məncə heç verməyə, onda Yəni qərar bəxş. mənim üçün nə verib, nə uyğun görüblərsə, ki, bunu yəni mən, yox, Aytən mənə bir şey tutam neçə verdi? Ya Sən Aytənə 7 vermişdin. Aytən 5 verdi. Aytəndə mən ana yemək Yemək yemişdi də, yəni ana yeməkdən də başqa yemək yeyilmişdi. Supunu məsəl üçün problemdirsə da gətirdi. Salatı hamı çox bəyəndi. Deserti axıra qədər qurtarmışdı. Mən səndə bir də ana yeməyi Mən amma bəyənmişdim. süfrəmdə qalmışdı da, istədim yeyim, məsələn olmadı. Yox, mən Sən Aytəndə də ən çox ana yeməyi bəyənmişdin. Nigarda da Hamı da elədi də, ana yeməyi. Ona görə yəni Ana yeməyi gördüm pis ki, idi. yeyə bilmədilər. Bilməm, acılıq problemidir, demək ana ki, mən yeməyi. istiotla aram biraz. Əksə bəlkə də 7 verərdim mənə, bir dənə tük olmasaydı. Mən də acı yeyirəm Ana deyirəm, yeməkdə mənim üçün 3 çox bal şey kəsb verir. 7 verər.
Mesela bizim tük travmamız var idi. Bugün çəkiliş heyəti pərdəxası. Qızdan başına oynaşmışam rast. Yəni Yoxsa təcrübə, yenə də məndən keçir girməyim. Kimsə saçını belə birdən yelləyən kimi aqressiv ola bilər bu arada. Qızlarla Mən ola bilməm. ki şey. Çünki çəkilişi Çox sağ olun, təşəkkürlər gəldiniz. Əllərinə Sağ ol, Sağ əllərinə sağlıq. Qarşılanma üçün. Sizə ancaq su bişirəcəm bundan sonra. Mən istiyat vurma prosta. Ümumi neçə xal oldu? 19 xala. Hesabat istəyirsənsə buyur. Ay sən yenə öz hesabatını eləyib. verib onu gedirmişəm. Burada da ümumi xallar gedirmişəm. Buyur. Növbət Evet. bax sizlərin. Bu xalları məncə məhz ver. Mən düz elədim. Hərənin evindədir bu. Əprizənin evidir, bu Altı mənim vermişəm. evimdir. Hə. Ay o hər şey. 2-7 sənin evin. Burdan bura mənim yadımda bu mənə verdi, o nə verdi qarışdı. Çünki sən diqqət almırsan bu veriliş, amma mən çox diqqət alıram. Yox, bizə ona da aydınlıq gətirin. Bu diqqətə almamaq yəni verilişdir də. Durub Bu videolara bu qədər Durub insan yəni yığışır. Niyə diqqət al? Niyə bir Bildim, şey danışır? ona uyğun olaraq çalışdım, qarşılayım, yola Qalib olmaya bilərəm, amma diqqətə diqqətə alıram, maraqlıdır yəni mən. Ya diqqətə Eynən, almasa mən heç də. qatılmazdım. Tomatos kanallıqda verilişin 3-cü hissəsi bitdi. Növbəti kimin evində olacaq? Akın May. Görək May xanım qarşılaması, yeməkləri, əl ləzzəti necə olacaq? Növbəti həftə görüşənədək. Siz isə kanala abunə olmağı və rəy yazmağı unutmayın. Və sizin favori iştirakçınız kimdir?